Abalam, kimin xoşuna gəlmirəmsə, kimin nəsi sözü var, gəlib üzümə desinlər. Məni Frankis motivasiya elədi, mən motivasiya aldım. Boş şeydir. Əgər mən o maşını sürməmişəmsə və bundan sonra heç vaxt sürməyəcəm, çünki para pulum mənim çatmaz o maşına. Mənim babam sürüyüb, atam sürmüşsə, mən necə onu reklam edəyim, deyək ki, əla. 10 il, 15 il, 20 il, 30 il dostluq elədiyim adam sonra birdən çevrilib çıxıb gedib. Yuxarıdan atam tutub o belə, asla. Asla, incitməmək şərtiylə. Ondan sonra deyir ki, bir də belə şey eləməyəsən. Millətimiz var ha, 10 milyonlu xalqı bir abilə özünüzü şax apan, dik apan, siz Azərbaycanlı söz, müsəlman söz, özünüzü normal apan, birdən şulluq eləyəsiniz, eləməyin, nə nəbadır. Həyatımda bir neçə də axmaq işləmişəm və heyislənəm. Vaqif Mustafa incidi məndən, o elə bildi ki, mən filmdə çəkilmək istəmirəm. Çağırdım restorandakı ofisiyanı, dedim, Fikrət Əmirov kimdir? Bilmirəm, bəhrəm mənim. Gənclər, o elə Fikrət Əmirov tanımır. Mənim atam çox varlı dövlətli olub, çünki bu adam elmi olub, tərbiyəsi olub, mədəniyyət olub. Və Sovetin vaxtında heç o pis film efirə gedə bilməzdi. Mümkün də öyle deyib, gündə 100 dəfə ən azı günah edirəm. Özümdən aslı olaraq və olmayaraq, normal insanım da. Mən Azərbaycan ancaq dilində yazsaydım, mən maksimum 10 milyon adam oxuyacaqdı. Mən sizi çıxıram, globala. Mənim yaşdan bankaçı, binalar tikirlər, restoranlar, kafelər, zavodlar, fabrika. Mən rus dilini bilməsəydim, mən KV-nə oynaya bilməzdim ən azayı. Moskvada çıxış eləməzdim və ermənilərin qalib gələ bilməzdim. Dədə vay, mama vay, Bakıya gəldi tramvay. Biz nə yoxşadır bu? Söndür onu. Salam dostlar, hamınızı podkast kimi adamın növbəti buraxılışında xoş gördük. Əgər hələ də kanala abunə olmamısınızsa, sizə kanala abunə olmağı təklif edirəm. Bugün mənim çox maraqlı və pozitiv bir qonağım var. Ən azından mən həmişə ondan pozitiv almışam. Bəhram bəy, xoş gəlmişsiniz. Xoşunuz olsun. Bismillahirrahmanirrahim. Bismillah. Buyurun. Mənim üçün bir sizinlə maraqlıdır. O günləri fikirləşirəm ki, indi biz danışdıq ki, podkast çəkəcəyik. Mənim yadımda deyil, 7 yaşım var idi, 6 yaşım var idi, yadımda deyil, amma məktəbə gedirdim və biz evdə KV-nin kasetinə baxırdıq, Rusiyadan gəlmişdi, ya nə cür gəlmişdi, bilmirəm, video magnitofonlar təzə-təzə var idi və mən oturub KV-nin çıxışına baxırdım, sizin qalib olduğunuz həmən o çıxışa və deyirdim ki, bunlara halaldır, mən istəyərdim ki, bunlar kim olum, nə yaxşı hazır cavabdırlar, nə yaxşıdırlar, o gün mən fikirləşirəm ki, üstündən bir 20 ildə artıq vaxt keçib. Mən bugün çox bəyəndiyim iş görən adamları ki, bəyənirdim, fəxr edirdim onlarına, həqiqətən çox fəxr edirdim. Çünki o vaxt internet yox idi. Zarafatları çox xoşuma gəlirdi ki, çox ruslar demiş, kolkidə belə yerində cavab verirdiniz. Və indi 20 ildən artıq vaxt keçib, mən Bəhrəm Bağazadə ilə podkast çəkirəm. Mənim üçün bu, bilirsiniz nəyin sübutudur, bir daha. O söz var, deyir, arzularınıza diqqət edin, onların həyata keçmək kimi bir xassəsi var, xüsusiyyəti var. Yəni, mən o vaxtda heç, bəlkə də istəyərdim ki, mən də o camiyənin içində olum. Yəni, KV-nə baxanda sizin fəaliyyətdən o qədər xoşum gəlirdi ki, istəyərdim ki, mənim də belə bir fəaliyyətim olsun. Amma heç vaxt ağlıma gəlməzdi ki, nə vaxtsa mən Bəhrəm Bağırzadə ilə bir podkastda danışacağım. Mən düzdür, hər buraxılışdan öncə, hər çəkilişdən öncə həyəcan keçirirəm. Baxmayaraq ki, neçəncə artıq buraxılışımızdır. Amma bugün mənim üçün xüsusi gündür bu baxımdan. Və şadam ki, biz bu günləri müxtəlif mövzularda danışacaq. Bayaq soruşdum, təkrar soruşum. Bəhrəm Bağırzadənin hazırda neçə yaş var? Bəhrəm Bağırzadənin bir neçə gün bundan qabaq 51 yaşı tamam oldu. Hı-hı. Allahın izniyle. Təbrik edirəm. Bəs... Artıq 3 ildir ki, mən yenidən doğum günü qeyd edirəm. Qabaq sentyabrın 4 il idim. İndi isə yıl ayının 2-si. Allah Teala mənə 2-ci dəfə bu dünyaya qaytardı. Və artıq ikinci ad günümü, doğum günümü mən qeyd edirəm. O ki, qaldı sizin, hələm sual verməmsiniz, deyim, insan ümumiyyətlə həmişə yaxşı düşünməlidir ki, qabağına yaxşı elər çıxsın. Quran-ı Kərimdə də yazılıb, Allah Subhanahu Taala buyurub ki, insanlar ancaq yaxşı düşünməlidir ki, çünki bizim fikirlərimiz materializ olunurlar. Materializ maddiləşir.
Düşünmüşsünüz kaset alanda Rusya'dan ki, Paris Bakı'ya oxuyayım, Paris Bakı'ya mühazı cevabı olur. Ve bugünlere Allah Ta'ala en az 23 yıldan sonra mənə getirdi bura. Ve bu yaxınlarda bir jurnalist mənə sual verdi ki, Bəhram, bu gənclərlə bağlı en büyük problem nədə görsən, nədən narazısan? Mən deyim ki, çox qorxuldum, çox qorxuram və çox həyəcan keçirirəm ki, bizim gənclər, cavan uşaqlar nimiçdayut. Azərbaycanca bilmirəm necə olacaq. Xəyal qurmurlar. Xəyal qurmurlar. Xəyallarla yaşamırlar. Şəxsən mən, necə siz deyirsiniz, Paris Bakı, mənim də kumirlərim olub. Mehdi Hüseyinzadə, Mikhailo filmdə baxanda, Babək filmdə baxanda və yaxud digər filmlərə baxırdım, mən onlara oxşanmaq istəmişəm. Və artıq mən 7-ci sinifdə oxuyanda QVN yaranandan sonra ikinci dəfə gəldi də 86-cı ildə, 72-də mən anadolanda bağlarlar QVN-i. 86-da mən QVN-i başlayanda açdılar. Və mən o arzularla yaşadım ki, nə vaxtsa mən bu böyük QVN-i oynayayım. Deməli, mən düşünürdüm ki, mən o arzularla yaşadım ki, QVN oynayacağım ha vaxtsa məktəbdə, sonra İnsta, sonra Anar Məmmətov mənə dəvət elədi, sonra o kumirlərim var idi, Sergey Sevoxa, Donetsk komandasının kapitanı, mən onu oxşamaq istəyirdim. Gəldi Moskvaya, Moskvada demək çempionluq və Allah Ta'ala mənə 4 dəfə icazə, izin verdi ki, 4 dəfə çempion oldum, əsrin çempionu. Və həmən o Sergey Sevoxa kim ki, mənim uşağı vaxtı məktəbdə kumirim idi, QVN-çi kimi. Mən ilk oyunumda Privetsiya salamlamada bir bal ondan uddum, qalib gəldim. Və sonra balaca bir kiçik memuarlarında yazdım onu və Sergey Sevoxa mənə qayıtdı ki, mənim görürəm, eşidirəm, bilirəm. O da sevindirdi ki, mən onun tələbəsi olurla, şagird olurla gəldim, çıxdım o vəziyyətə və bu günlər əgər bizim gənclər Səməd bəy 23 il bundan qabaq arzusunda yaşayır nəyisə, istəyərim ki, indiki gənclər də nəyisə düşünsünlər, xəyallar qursunlar, arzu ilə yaşasınlar ki, onlar həyata keçə bilsin. Bu, böyük faciə gətirə bilər. Mənim atam arzulurdu ki, memar olsun, həkim olsun, onun yaşıdları, ondan sonraki nəsil kosmonavt olmaq istəyirdilər. Ondan sonra mən rejissor olmaq istəyirdim. 88-ci ildə Vaqif Mustafayevin filminə baxandan sonra Yaramaz filminə mən də ki, mən artıq rejissor olacağım. Amma indikilər o xəyallarını yaşamırlar və bu gələcəkdə faciə gətirə bilər. Üzr istəyirəm. Yaşla bağlı bioloji yaşınızı bildik. Mənə maraqlıdır ki, bəs belə ruhsal olaraq özünüzü neçə yaşında hiss edirsiniz? 18. Doğrudan deyə zarafat eləmirəm. Bir yarım il bundan qabı 25 idim. İndi 18. Çəkini azaldıram, yavaş-yavaş görürəm o çəki gəlir öz yerinə. Təsəvvürüz bir 20 kilo da açsam nə olacaq? Yaş məhdudiyyət deyə insanlar beynində saxlayır ki, mənim 51 yaşım var. Və o bizi çərçivə salır. Düz deyə indi insan öz hərəkətlərinə fikir verməlidir həyatda. 51 yaşında, 18 yaşında elədiyi şeylər eləmək olmaz. Biraz gülün çıxar. Amma daxilə həmişə insan gələ cavan olsun. Və bir də bilirsiniz, üzr istəyirəm hamımızdan dəfələ. 3 il bundan qabaq o dünyaya gedib qayıdandan sonra gözlərimi açdım komadan sonra. Başa düşdüm ki, aha. Və indi gözümün qabağına heç nə gəlmədi. Nə qızıl medal, nə kubuk, nə əsrin çempionu, nə pul, nə para, nə digər şeylər. Ancaq istəyirdim, tez durum, gedim evə, deyidim, ay Allah, mənə olan qismət elədi, gedim evə, mətbəxtə özümə çay üstüm, heç nə istəmirəm. Və mən oturub o gün düşünmüşəm ki, əgər Allah subhanahu teala mənə atam kimi ömür versə, atam 70 yaşında dünyasını dəyişdi. Allah rəhmət eləsin. Nə qalıb? 19 il qalıb da. Ona görə 19 ildə mən istəyirəm səmərəli keçim. Və keçirdim, həm də istəyirəm ki,
Mən hər dəfə dua eləyəndə deyirəm Səməd, Allah sənə möhkəm uzun can sağlığı versin, möhkəm can və uzun mənalı ömür versin. Çünki hər gövümüzün mənası olsun. Mən də istəyirəm ki, mənim nə qədər ki Allah Taala indi bundan sonra verib, günümün hər günümün mənası olsun. Mənasız gün olmasın. Ona görə və sizin tamaşaçılar hansı ki qoymurlar mənə yaşamağa Facebook-da, Instagram-da üzr istəyirəm ifadə görə axmaq sözlər yazırlar, nalayiq sözlər, söyüşlər. Onlara demək istəyirəm, gedin öz həyatınızı yaşayın. Mənim həyatımı necə yaşayırsınız? Niyə irad tutursunuz filan şeyləri? Həyatınızı qurun da. Mən 19 il ki qalıb, indi Allah diləmə qismət eləsin, bilmirəm, ən azı. İstəyirəm səmərəli keçirdim, yaxşı kitablar bıraxım, yaxşı filmlər çəkdim, yaxşı insanların verilişlərində gəlim ürəyimi boşaldım. Halbuki bu mənə veriliş lazımdır, inanın mənə. Və o günlər söz verdim ki, heç bir jurnalistə intervyu verməyəcəm, heç bir kanallara gelməyəcəm, heç bir podcastları və s. Səməd müəllim, Səməd bəy, Səməd olduğuna geri mən gəldim. Çünki mən bilirəm, mən sizin yaradıcılığınıza belə qırağdan nabludayo müşahidə edirəm, müşahidə edirəm, izləyirəm. Siz mən kimi çalışqansınız, mən də canım vaxtı özümü hər yerə verirdim, hər yerə ki, nəyəsə əldə edeyim. Və mənim həyatımda yaşlı insanlar, məndən yaşlı böyülər, hər dəfə gəlib əlimdən tuturlar, yardım əlindən çəkirdilər ki, get qabağa. Böyüləri mən üzr istəyirəm dəfələrlə, belə şeylər deməzlər, ən azı ayıbdır. Mən sizə görə gəlmişəm ki, sizin verilişiniz yaxşı alınsın ki, bundan sonra digər insanlar məndən də daha vəzifəli, məndən də güclü, ağıllı, yaradıcılığı, nə bilim, olan möhtəşəm insanlar kimi olsun ki, mesaj göndərsinlər o insanlar hansı ki, bizə indi baxır, güclü insanlar ki, düzgün məlumat qulasınlar. Ki, burada Çingiz Abdullayevlar eləsin, burada Sakit Məmmədovlar eləsin, Akif İslamzan, bu millətin qaymaqları hansı ki, doğrudan da sözləri var demək ki, onlardan nəsə oğraya bilsinlər, götürə bilsinlər, mənimsəyə bilsinlər. Bizə cılız insanlar lazımdır, bizə möhkəm şəxsiyyətlər lazımdır. Əfsuslar olsun ki, o şəxsiyyətlər də indi vururlar. Hərdən mənə elə gəlir ki, qurum yaranıb haradasa, qurum yaranıb, gəh Tahir İmanova, gəh Murad Dadaşova, sonra keçdilər mənə, sonra Çingiz Abdullayeva, sonra Anara, sonra Rasim Balayeva. Rasim Balayev düz dedi o günləri. Deyir, mən deyir, bu kütləyə görə mən öz həyatımı niyə həsr eləməyəm? Düz dedi. Məyyən kütlə var, massa, talpa, estağfurullah. Hansı ki, danışıblar. Mən artıq onu hiss edirəm. Çünki bunu Azərbaycan milləti, Azərbaycan xalqı eləyə bilməz. Ona görə ki, həm onlar tanıyırlar Anar kimdir, Çingiz Abdullayev kimdir, Rasim Balayev kimdir və s. Və heç vaxt bunu eləməzdir söhbət millətdə. Qurum, hansı ki, Azərbaycan xalqının düşmanlarıdır. Özdür ən böyük belə qaymaq, şəxsiyyətlər götürülür, çalışırla vurmaq, onları da heç nə alınmayacaq. Heç vaxt. Çünki dediyim adamlar şəxsiyyətlərdir. Getsinlər öz həyatlarını yaşasınlar. Rasim Balayev deyir ki, deyirlər ki, hə, Babəki belə oynamışsın, belə deyir, valla oynamışam da Babəki. Sən də get Füzulini oyna da, mən bunu etmişəm. Mən də Kıvayın oynamışam, mən Allah Taala güc verib, hansısa çərçivədə KVN 4 dəfə çempion olmuşam. Bacarırsan, geçsən də Moskvada, öyrən rus dilini, Puşkin öyrən, Dostoyevskini, Tolstoy və s. ədəbiyyatı öyrən, get qalib gəl, medal Azərbaycan, kubuk gətir, ondan sonra deyim, afərən, sən də bunu bacardın, get nəsə elə, ondan sonra gəlin mədinə. Buyuruz. Çox danışırım, deyəsən. Yox, mənə xoşdur. Bu, Çingiz Abdullayevlə bağlı məsələdə məni təəccübləndirən nədir? O günlərdə düşünürdüm ki, 2-ci Qarabağ müharibəsi gedəndə Çingiz Abdullayev Rusiyanın kanallarında Azərbaycan mövqeyini müdafiə edirdi və hər kəs ondan fəxr edirdi. Yəni, həmin Çingiz Abdullayev də eyni adam idi ki, fəxrindən hamı danışırdı. Çünki o bizi layiqincə təqdim edirdi orada və dünyada tanınmış az sayda Azərbaycanlılardandır ki, sözü də dinlənilir və hörmətə layiqdir. Bizdə ümumiyyətlə belə şeylər var. Yəni, dünənləri təriflədikləri insanı bugünkü gündə çox rahatlıqla
onun haqqında mənfi sözlər deyə bilirlər. Məncə də mənə elə gəlir ki, bu tanınmışlığın özü ilə gətirdiyi bir məsuliyyətdir də. Bəlkə də o tanınmış insan olmasaydı belə olmazdı. Amma mənə elə gəlir ki, bu düzgün deyil. Çünki sabahları Çingiz Abdullayev deyək, hər hansı bir başqa hadisə baş versə, yenə də insanların rəğbətini qazanacaq hansısa elədiyi hərəkətlərlə. Onda heç kəs deməyəcək ki, biz bu Çingiz Abdullayevi o günləri pisləyirdik, bu 200 dil idi, yaxud gələn belə edəməyik. Səməd bəy, o pisləyən adamların sayı çox azdır. Bizə elə gəlir ki, onlar çoxdur. Çox azdırlar onlar. O kütlədir, Rasim Ağa düzdür, kütlə. İndi düzdür, mənə də topa, nə deyilə ona, tüfəngə salacaqlar indi. Amma çox az miqdardır o insanlar. Millət ola bilməz, o millət, millətin adından biz danışa bilməliyik. Mən belə bir sizinlə maraqlıdır. Evet. Bizdə bir qonağımız vardı, bir xanım qonağımız vardı, blogger, videolar paylaşdı. Ondan sordum ki, real həyatda sizi ki, orada rəylərdə kimsə təhqir edir, real həyatda kimsə təhqir edir. O dedi ki, yox, belə bir şey həyatda heç vaxt olmuyor. Real həyatda onu eləyə bilmirlər. Real həyatda mən malı sizə kimsə, mən bir dəfə Facebookda və Instagramda yazdım ki, abalam, kimin xoşuna gəlmirəmsə, kimin nə sözü var, gəlib üzümə desinlər. Və bayıldı bir restoran tez açılmışdı. Tez-tez oraya girdim, işlə bağlı. Deyim ki, saat 12-dən, saat 2-ə kimi mən sizi gözləyirəm. Hamımızı çaya dəvət edirəm. Normal dedim, xoşun gəlmir. Gəl, gedək, gevlaqda görüşək, gəlin ora. Sözü nə ki, bunu nə istəyirsən, nə məndən? Mövqeyin nədir? Həmən günü saat 12-dən keçim, heç kim gəlmədi. Ondan sonra mən başa düşdüm ki, onlar hamısı kimdir? Bunlardandır. Vəsə. Rusluğa deyir, trus. Yəni, qorxaqlar da gəlmədilər. Sözüm var, nə var, otur, zivanda uzanmışsan, mənim üçün iradlar tutsan ki, o belə elədi. Mən elə insanları bilirəm, tanıyıram da. Bir status verəndə hansısa. Konkret oturur, mənim səhvlərimi axtarır. Qramatik. Harada vergül düz qoymamışam, nöqtəni. Arada onu, A yazmışam, A-nı, O. Helələr də var, xəstə adamlardır. Onlar da normal, mən onlara xəstə kimi baxıram. Bu xəstədir. Normal insan o eləməz. Ümumi şeyi götürür. Ruslarda bir dənə misal var. Edir, ya pro Ivana, anim ya pro Balvana. Mən başqa şey danışıram, bunlar başqa şey deyir. Ona girib bir dəfə mənə yadıma gəlir, müşahidə şurasında işləyəndə, neftçidə. Bir nəfər, indi adını çəkməyəcəm, müşahidə şurasının üzvlərini söymüşlər, çox pis söymüşlər. O adamı tapdılar, gətirdilər. Həmən bizim ofisə. Dedilər ki, bu adam sən söymüsən Facebookda. Həmən şeylərin də üzünü deyə bilərsən. Qırağından üzr istəm, tamaşçılardan dəfəli üzdüm. Gördüm, şalvarı yaş oldu. Hətta. Başladı ağlamağa. Hə, qələt elə biləcəm, belə bir də elə biləcəm, əsəbi idi, bəbasadal idi, buna görə yazmışam əsəri. Hətta bunun ərsinin arxasını durmayacaqsan, bunların düşünürsən. Və bir tərəfdən də bir sarıdan irəli gəlir bu, Səmin bəy. İnsanlar son zamanlar məsuliyyət daşımırlar. Şəxslər yoxdur ki, məsuliyyət daşımalı. Niyə? O bilir ki, sabah bunu yazsa, buna heç nə olmayacaq. Nə 15 sutqa verəcəklər, nə 30 sutqa verəcəklər, nə qeyb içəridə oturacaq, nə bunu cərimələndirəcəklər. Ona qeyb yazır. Əgər sabahdan qanun çıxsa ki, YouTube-da söyüş-söyənin, Facebook-da, Instagram-da kimsə-kimsə təhqir eləmə və s. Minimum 15 sutqa, maksimum 1 il və yaxud 10 min avro civarında cəzalandıracaqlarsa, inanma, bir sutqa bu məsələ həll olar. Bir sutqa ya. Burada, bunu tədbiq eləmək lazımdır. Burada da yenə də hər kəsin öz ad soyadı ilə sosial mediada qeydiyyatdan keçmə məsələsi də lazımdır. Çünki bəzilər heç öz şəkli də olmur öz profilində görürsün. Bu qramatik səhvlərlə bağlı bir şey də qeyd eləmək istəyirəm. Bizdə Grammar Aziz səhifəsi var. O səhifə adətən Azərbaycan dilində yazılan yazılarda, bu statuslarda qramatik səhvlər olursa, həm hər hansı bir səhifələr ola bilər, fərdi profillərdə ola bilər. Onlar həmişə post kimi paylaşır və altından xəttə çəkir ki, burada nə cür olmalıdır. Mən açıq onların fəaliyyətini bəyənirəm nəyə görə, çünki şəxsən mənə daha çox üzərimdə işləməyə səbəb oldu və
Azərbaycan dilinin qrammatik normalarının üzərində daha çox araşdırma aparmağa səbəb oldu. Mən, yəni, bunu nəyə görə deyirəm? Bu məsələnin o tərəfi də var. Amma mən ondan da yana deyiləm ki, insanları məcbur eləyəsən ki, illa da hamı birə-bir düz yazmalıdır. Düzdür, onları haqq qazandırıram o baxımdan ki, sosial mediada çox vaxt keçiririk deyə nə qədər düzgün yazsaq, o da müsbət mənada təsir eləyər. Çünki burada hər yaşda adam var və hər kəs gördüyücə bir-birindən nəsə öyrənir. Amma illa da heç kəs də belə bir məcburiyyətdə deyil də hər şeyi birə-bir, hərf-bə-hərf düz yazmalıdır. Yəni, bu biraz mənim üçün iki tərəfli məsələdir. Və kimisə durub güdmək ki, bu harada səhvə yol verir ki, bunu onun başına qaxın, o da məncə düzgün deyil. Biraz azadlıq olmalıdır insanlarda o baxımdan. Bəhram bəy, biz nəhayət ki, bu, belə deyim, giriş idi bayaqdan. Nəhayət ki, keçirəm mənim hazırladığım suallar haqqında istəyirəm danışaq. Bax, mən istəyirəm ki, siz keçmiş təcrübələrinizi və müasir zəmanəni nəzərə alaraq öz fikirlərinizi bölüşəsiniz o mövzudakı. Müasir Azərbaycan kişisi xoşbəxt olmaq üçün sizcə nə cür olmalıdır və nələr etməlidir? Sən çox ağır sualdır da. Azərbaycan kişisinin mən bu günləri buna ixtiyarım yoxdur idi. Azərbaycan kişisindən danışmaq. Əgər mən sual versin ki, Bəram, sən özü necə xoşbəxt hiss edə bilərsən? Mən onu bir ağır dedim mi? Mənim üçün ən böyük xoşbəxtlik bu həyatda, mən özümü xoşbəxt hiss edə bilərim, ancaq canım sağ olanda. Ona görə hər səhər mən səhər oyananda Allah Taalaya dua edirəm ki, çox sağ olayım ki, mən sağlamam, canım sağdır, nəfəs alıram, görürəm, eşidirəm, dururam, hərəkət edirəm. Bu artıq mənim üçün xoşbəxtlik idi. Aleksandr Sergeyeviç Puşkindən soruşmuşlar ki, xoşbəxtlik sizin üçün nədir? Düsturu demişdi ki, для меня счастье – это предчувствие выздоровления. Əgər mən hiss edirəm ki, artıq sağlamağa doğru gedirəm, artıq mənim üçün xoşbəxtlik idi. Ona görə mən bu günləri səhər gəlmişəm verilişinizə, xoşbaxtam. Çünki görürəm sizi, eşidirəm, danışıram. Ciyərlərim ən azı 96% nəfəs alır. Halbuki 3 il bundan qabaq nəfəs ala bilmirdim. Bu mənim üçün xoşbaxtlıq idi. O ki, qaldı digər şeylə, hansı ki siz nəzərdə tutmuşdunuz, pul, para, iş, güc və s. O, hər insan, hər bir kişi özü üçün müəyyənləşdirməlidir. Mən deyə bilərəm ki, mən xoşbaxtam ki, çünki mənim gözəl valideynlərim olub. Mən çox gözəl ailədə doğmuşam və düzgün tərbiyə olmuşam, şükürlər olsun. Və artıq atam 15 ildir yoxdur məndən, anam 3 ildir. Çox darıxmışam onlar üçün, çox, çox. Amma sevinirəm ki, onlar olub, sevinirəm ki, onlar mənə düzgün tərbiyə edib. Sevinirəm ki, bugün qazandığım, evə gətirdiyim çörək atamın anamındır. Mən indiyə kimi onların çörəyini yiyirəm. O, bir tərəfdən üzr istəyirəm, dəfərlə üzr istəyirəm. Mən rahatam ki, mən Allah Taala namuslu qeyriyyətli xanım göndərib, mənim övladlarım var, övladlarım mənə də nipadvozid həyatda düzgün həyat qurublar, savaddırlar, evlidirlər, tərbiyəlidirlər, bu da xoşbaq. Mən xoşbaqlarım ki, mənim çox gözəl qohumlarım var. Mən xoşbaxtam ki, Allah Taala mənə kollektivlər göndərib, məhəllə uşaqları, sinif uşaqları, 189 sayılı və 18 nömrəli. Sonra o kollektiv Parniz Bakokovaya, o da, bilirsiniz, az deyil, sən hansı mühitdə böyümüsən. Və o mühitdə böyüyən insan, mən doğrudan da hiss edirəm, indi kimi o hiss edirəm gücü. İstəyir sinif uşaqlar tərəfindən, istəyir məhəllə uşaqlar, istəyir KVN-çilər. Allah eləməsin, başıma bir iş gələndə hamımız yığışırıq bir yerə, çalışırıq o məsələni həll eləyək. Bu da özü xoşbəxtlik idi. Xoşbəxtləm ki, Allah Taala mənə qismət edir ki, mənə atam dedi ki, hansı işlə istəyirsən ged məşğul ol, amma peşəkar ol. Və həmişə mənə deyib ki, Bəhram, yarımçıq iş görmə. Yarımçıq iş görmə. Bir işi görsəniz, axıra kimi. Vaxtında gəl, vaxtında ged, disiplin yerin ol və s. Veriliş başlamalı idi saat 2-də. Mən 13:45-də buradaydım. 15 əlmişsiniz, aha, nə tez gəlmişsiniz. Çünki mən birinci növbədə özümü hörmət edirəm, ikinci növbədə Səməd bəyə hörmət edirəm ki, mən onun vaxtına, zamanına niyə girməliyim? Çünki Allah Subhanahu taala Quranda buyurub ki, ən böyük
bərəkət bu dünyada vaxtdır, zamandır. Bu da hardan irəli gəlir? Atamdan. Çünki atam disiplinli adam olub. Hardan gəlib? KV-lə. Hamısı disiplinli, nizam intizamlı. Sinifdə, məhəllə uşaqlar, handbol oynayanda, yarışlara gedəndə mümkündür ki, sən ona görə indi çoxları gənclər deyir ki, məni Frankis motivasiya elədi, mən motivasiya aldım. Boş şeydir. Motivasiya bir dəfə olur. Motivasiya iki dəfə olur. Motivasiya üç dəfə sonra ölür. Əgər sən hansısa məqsəd yolunda, öz məqsəd və ali məqsəd və arzuva hədəfə çatmaq istəyirsənsə, sən gəri nizamlı, intizamlı olasın. Hər yerdə disiplina. Mümkündür disiplina olmayanda, olmayan yerdə nəsə. Və yaxud hansısa deyirlər ki, para qazanmaq üçün, pul qazanmaq üçün, nəyisə əldə eləmək üçün nə lazımdır? Ağıllı deyirəm, yox. Əgər ağılına da milyoner olacaqsa, onda Elmlər Akademiyasının 80% milyonçu olardı. Hamısı ağıllı adamlar, elmlər adamlar. Elmdən başqa savayı uporstu var, güc, uporstu var. Ondan əlavə paralel olaraq stres var, şövq, ehtiraz var. Ki, mən bunu edəcəm, just do it, mən bunu edəcəm. Mən gələcəm Bakıya, Bakıda mərkəzində veriliş alacağım, podcast adam. Verilişini mən bunu edəcəm və Bəhram Bağzadır ki, adamları dəvət edəcəm. Məqsədlər qoymuşsunuz, bunu edmişsiniz. Allah Tanrı da görür ki, bəndə bunu istəyir və onun üçün qapılar açır. Uporsta, güc, disiplina, bir də şövq. Mən bunu eləməliyəm, mümkündür, bu olmayan yerdə heç nə alınmayacaq. Həmən o milyonçular, mən deməzdim ki, ağıllı adam. Ağıllar var, amma birinci növbədə o daxili enerjidir. Enerji olmayan yerdə sən heç nə eləyə bilməzsən hətta. Henry Ford. Henry Ford. Ford avtomobilinin. Ona jurnalistlər suallar verirlər. Bir sual, iki sual, üç sual, dörd sual. Beş suallara cavab verə bilmir. Bütün Amerika qəzetləri yazır ki, Henry Ford'a bir suallar verdi, cavab vermədi. Və səhərsi gün, həmən səhərsi günə Henry Ford cavab verir. Deyir, da, qəspədən, vəy zadili mənə vəprosu, nəqatı o yəni smogat vəyətiz. Nə ya znayu ləcəy, qatoru znayu atvəti nəyəti vəprosu. И эти люди работают на меня. Yəni, bir sual verdi, cavab vermədin, amma mən sualların cavabını bilmirəm. Amma mən bilirəm, o insanları tanıyıram, hansı ki bu sualların cavabını bilir və o insanları mənə işləyirlər. Nəyə gətirəm? Səməd bəy həm operator, həm Zukavik, həm o, bu ola bilməz. Siz öz komandamızı yığmansınız ki, biri səsə baxsın, biri opera, biri işığa baxsın, biri qrim eləsin və çalışın bu komandaya yığın. Siz hər şeyi bacara bilməzsiniz. Bacara bilərsiniz, amma vaxt itirir. Ona görə mən indi gözlərimizdən hiss elədim. Sizə ancaq sponsorlar arzu edirəm. Ki Allah Tanrı başınızda boyda sponsor döksün ki, verilişdə. Və o verilişin də burada nəsə olsun, belə reklam kimi. Ki, o sponsorlar siz hamının yer verilə biləsiniz, bu veriliş ortalığa çıxsın və gələcəkdə CNN, BBC, Al Jazeera və s. ola biləsiniz inşallah. Ümid edirəm ki, bu sponsorlar energetik içkilər olmayacaq, yəni milyon da versələr olsun. O sizdən aslıdır, Səməd bəy. Hər şey özünüzdən aslıdır. Bu vaxta kimi o dediyimiz o enerji. İçkilər, mən reklam eləməmişəm. Bir üstünə qədər pul para veriblər, eləməmişəm. Bir üstünə qədər içki, spirtki, araq və s. eləməmişəm. Və digər qumarxanalar eləməmişəm. Eləyə bilərdim. İnanın, mən ondan sonra 2, 3, 5 mənzil ala bilərdim. Ən bahalı maşınlar. Super bahalı maşın mən reklam verirdilər. Razılaşmadım. Dildər niyə? Çünki mən özümü hörmət edirəm. Çünki o avtomobili reklam eləmək üçün mən gəl həyatda o mərhələdə oldum, o plankanı götürüm ki, cəmat görünür ki, o filan maşını Bəhram Barzada reklam edir. Mən ən azı o maşını sürməyəm. Əgər mən o maşını sürməmişəmsə və bundan sonra heç vaxt sürməyəcəm, çünki para pulum mənim çatmaz o maşına. Mənim babam
sürmüyüm, atam sürmüşsün, mən necə onu reklam edirəm, deyək ki, əla. Üzqırxanı elə bilərəm, çünki 96-cı ildən həmən üzr istəyəm, taraş eləm həmən firmanın üzqırxanı ilə. Və sabah mənə deyəndə ki, mən bəli, yaxşıdır, süpürdür, çünki mən özüm onu istifadə edirəm. Və yaxud yediyim yağı, və yaxud sürdüyüm avtomobili. Və heç vaxt tanımadığım şey mən reklam eləyəm. Vur, öldür ki, bəram, gəl bu içkini, arağı, estağfurullah, reklam elə, sənə 100 min pul verir, heç vaxt razılaşmamışam. Halbuki təkliflər olub. Rəhmətli atam demişkən, bəram, həmçə çalış, abır və güdəsən. Abır həyəm başqa şeydir. Dostlar, yenə də fonda haradasa ustalar işləyir, çəkic səsi gəlsə, üzrlü sayın. Bir tərəfdən bu yaxşı göstəricidir ki, səs gəlir, deməli iş var, çalışma var, hərəkət var. Deməli, kimsə orada da çörək qazanır və evinə çörək yapar. Və bir tərəfdən bu göstəricidir ki, kimsə sifariş edib ki, oranı təmir etsinlər. Deməli, pulu parası var. Əgər bunun pulu parası varsa, deməli, işlər düzgün gedir məmləkətdə ki, hamısı işləyir, çalışır, nəsilir və hər mərtəbədə iş gedir. Niyə də yox? Ha, bu da başladı. Bu deyəsə stomatoloji iskizantıdır. Boru maşını işləyir. Turan Hüseyin ilə buraxılışda drill başladı işləməyə. Turan dedi ki, bu o deməkdir ki, orada həyat var. Deyirəm də, mən də həmən şeydir, xırdaladım. Bəhram bəy, siz də yaxşı dost olmağımız üçün və həm yaxşı dostlar qazanmağımız üçün, həm də yaxşı özümüzdə dost ola bilməyimiz üçün nə etmək lazımdır? Öz həyatı yaşamaq. Öz həyatı yaşamaq, dostlar gələcəkdə həyatı var, dostlar gedəcəkdir. Və bu normaldır. Bu o mənada ki, yəni olduğumuz kimi olmaq. Ədə olmaq da özümü necə varsa elə də oldu. Allah Taala dostları sənə göndərəcək. Hərdən elə olur ki, dostlar çıxıb gedir. O artıq dost deyil. Və Quranda da var. Əgər sizin həyatınızdan kimsə gedirsə, demək Allah Taala səni xilas elədi nədənsə. Mənim də həyatımda olub ki, görürəm 10 il, 15 il, 20 il, 30 il dostluq elədiyim adam sonra birdən çevrilib çıxıb gedib. Özümü yer tapa bilmirdim ki, bab necə olur axı, mənə dost deyirdi, cancı yerdi, birdən sonra Quranda oxudum ki, bəli, hələ bir yer var ki, Allah Taala sənin xilas edir bu insanların sənin həyatından gedməklə. Gedirlər, Allah hamına can sağlam versin, uzun mənalı ömür, həmişə kimi demişəm, deyirəm də, heç vaxt baxallıq eləməmişəm, heç vaxt dalca danışmamışam, heç vaxt heç kimin qeybətini etməmişəm və məndə bir nəyə xüsusiyyət var, proşət edəcək. Mən proşəyəm. Kres qoyuram o insana, o insana daha oturup durmuram. Amma daxilimdə rahatam. Kini də öyrəm də. Yəni bağışlayırsınız. Bağışlayıram, mənə deyirəm, zəif adam da. Bu, əgər bunu edirsə, bu zəiflikdən ilə gəlir. Güclü adama qarşı elə bilməz. Güclü insan heç çox heç kimə pis deyilə bilməz. Ancaq zəif insan. Deməli, onun zəifliyidir. Bəhram bəy, bəzilər hesab edir ki, və ətrafımızda mən tez-tez eşidirəm bunu, qohumlar, dost, tanışlar, müxtəlif belə deyə də çevrələrdə bunu deyirlər ki, bugünkü zamanda hər şey puldur. Pulun varsa, hər şeyin var. Siz bu fikirlə bağlı nə düşünürsünüz? Yəni, hər şey puldur, yoxsa pul deyil və niyə? Yox, hər şey pul ola bilməz. Pul çox şeyləri həll edir həyatda. Pul çox şeyləri həll edir həyatda. Amma hamısını yox. Hamısını yox. Pul olmalıdır, para olmalıdır və insan çalışmalıdır, o pulu əldə eləməlidir. Amma elə zaman gəlir ki, pul həll eləmir. İndi o xırdalamaq istəmir, amma işte təzdən qayıtmaq üçün bundan qabaq ki, hadisələrə. Amma mən başa düşdüm ki, pul deyil. Başqa şeylər var, ondan da yüksək. Amma çox şeyi həll eləyir, əlbəttə ki. Bayaq siz bu barədə danışanda soruşmaq istəyirdim, unutdum, indi xatırladım deyə soruşum. O ki, dediniz, komadan ayıldım, istəyirdim, evə gedim, sadəcə çay süsümüzmə içim. Mən belə müxtəlif müsahibələr görmüşəm və oxumuşam ki, bəzi insanlar komaya düşəndən sonra beyinlərində müəyyən hissələr aktivləşir və onlar komadan ayılandan sonra hansı bilmədiyi bir dil bilmiş olur və yaxud da hər hansı bir dili öyrənməyə qarşı fövqəli təbii bir qabiliyyəti oyanır. Müxtəlif şeylər olur da insanlarda. Əvvəl kimdəsə rəsim qabiliyyəti oyanır. Sizdə nəsə belə bir şey olmadı? Məndə olub. Olub, amma o vaxtda danışmaq istəmirəm. Bu... Olub və var, yəqin ki, Allah Taala o əlimdən almayacaq. Amma var. Bu rəsimdir, başqa şey, bu biraz qlobaldır. Hissi bir şeydir? Bəli, hissiyyatdır. Hadisələri qabağcadan görmək.
Bu sizə əziyyət verir, xoşbəxt edir, yoxsa heç biri? Yo, rahat həyatımı yaşayıram da. Mən həmişə elə özümü tanıyandan o vaxtı bilməmişəm təvəkkül sözü nədir, upavac. Amma həmişə Allahla olmuşam. Uşaq vaxtında problemlərim olanda məktəbdə, nə bilim, bağçada, insta. Həmişə Allaha dua eləmişəm, Allahdan istəmişəm və Allaha təvəkkül edib yaşamışam. İndi də elə. Və əgər başıma nəsə iş gəlirsə, mən bilirəm ki, demə, belə olmalı idi. Demə, Allah Taala nəyə görəsə bunu göndərməyəcə, ona görə rahatam. Rahat bunu qəbul edirəm, təvəkkül edirəm və bilirəm ki, belə olmalıdır. Bəhram bəy, əgər biz oturub hər hansı bir problemlər haqqında danışmaq istəsək, bu dəqiqə onlarla problem saya bilərik və bəlkə də bu söhbət bitməz də, saatlarla uzanır bu podcast. Bəs, belə deyək, tum çırtlayıb onun yerə səpən, siqaret çəkib kötüyünü yerə atan, nəsə dondurma yiyib onun kağızını yerə atan, insanların elədiyi hərəkətlərdə sizə günahkar kimdir? Valideyn. Valideyn birinci növbədə. Çünki valideyn öyrətmir. Çünki valideyn özü də elədir. Həmən insanın babası, nənəsi də elə olub. Düz deyə tək-tük Allah'da ola bilər. Emosional ola bilmirsən, emosional olmuşsan, siqaretin kötüyünü avtomobildə ata bilərsən də, yəni hansı müəyyən əsəb keçirmişsən və yaxud özündən hiss eləmirsən, nəsə girmişsənsə onun paketini atmışsansa. Amma ümumi götürəndə mədəni insan, tərbiyə alan insan heç vaxt onu eləmir. O da valideyndən gəlir. Çünki mən öz gəldim, öz ailəmi götürürəm. 77-ci il idi, 76-cı il uşağıyım. Zabitlər bağında atam mən konfet verdi, yedim onu. Sonra gəlib Zabitlər bağının arxa qapısından çıxandı məhliyə, keçmiş Qoğul küçəsində. Atam baxdı ki, konfet anı edəm, yedim. Bəsdə kağızanı, mən atdım ya. Dincə atdım. Qulağımda var, indi ki, bu isə, mən də hiss edirəm ki, indi də var, qulağımı hiss edirəm ki, yuxarına atam tutub o belə, asla, asla, incitməmək şərti ilə. Apardım məni həmən Lenin heykəli var, düz mərkəzdə, orada dedi, görsən, davay, götür. Götüzdürdüm mənə həmən konfetin kağızını, apardı, zibil qabına atıstırdı. Ondan sonra deyir ki, bir də belə şey eləməyəsən. Aydındır. O vaxtda mən küçünə zibil atıram, nə siqaret kütürəm, və s. Əgər hər bir insanın atası, anası onun başa salsa, inan mən ki, bu şəhərdə, bu məmləkətdə belə problemlər olmaz. Düzdür. Valideynlər çatdırmadığı şeyləri məktəbdə çatdırmalıdır, məktəbdə də. Çünki mənim də valideynlərim səhər gedirdi, şey, axşam qayıdırdı. Mən heç şeyləri çatdırmıq, biz onu deyirdik, iftarayım ama. İkinci anamız məktəbdə sinif rəhbərimiz idi. Onlar bizə başa saladı, müəllimlər ki, nəyə eləmək olar həyatda, nəyə olmaz. İndiyə kimi hamısına dua eləm, Allah rəhmət eləsin ki, bu günləri mən 51 yaşında Bakı şəhərinin mərkəzində böyük bir binada Səməd bəyin verilişində bundan rahat danışa bilirəm. Çünki mən belə gözəl valideynlərim olub, gözəl müəllimlərim olub və gözəl mühitdə böyümüşəm. Ətrafımda da elə insanlar olub. Bir də var ictimai qanaq, ola bilsin cavan vaxtında nəsə eləmiş, çünki bu dostlarım bir kəhəm onu eləməm, onu belə elə. Ha, özümə gəlsə, başı o qaynaq üstəkilər ki, oradan bir yalmışsınaq. O da gəl ətrafında elə dostlar olsun ki, onu desin. Var da hamımız mühit və spiyaq, mən ne deyim, mühitdən çox şey asılıdır. Biz Moskvaya gedəndə qabaq KVN-ə 91, 92, 93 cavan uşaqlardı. Mama deyirdi ki, həmişə bax yadından çıxma, yadından çıxmasın, ha, bəram. Papa, mama pərt eləməyə orada, biabır eləməyə. Millətimiz var, ha, 10 milyonlu xalqı biabır eləməyə. Özümüzü şax apan, dik apan, siz azərbaycanlısınız, müsəlmansınız. Özünüzü normal apan, birdən şulluq eləyərsiniz, eləməyin, ha, nə badır. Həmişə bax, mama mənə deyib buna. Ki, millət də var. Millət sabah deyirlər, bura Azərbaycanına gəldi, göndəyilədilər. Bunu bizə örgədirdilər. İndi bilmirəm, örgədirdilər yoxsa yox. Eyni məsələni Elçin Musaoğlu bizə dərs deyəndə
Həmişə təkrarlayıram, deyirdi ki, siz ölkə sərhədindən kənara çıxdınız, siz artıq özünüz deyilsiniz. Bütün milləti, ölkəni təmsilsiniz. Bunu heç vaxt unutmayın. Bəli. Həmişə bunu bizə deyiblər. Bilirsiniz, belə bir ruslarda misal var. В чужой монастырь со своим уставом не ходят. Yəni, başqasının kilisəsinə öz qayda-qanunla gedmək olmaz. Əgər hansısa mühitə gəlmişsənsə, hansısa şəhərə, rayona, kəndə, sən oranın qayda-qanunla yaşamalısın. Deməmsən, hə, yox, mən belə görürəm, mən biz belə eləyirik. Elə ola bilməz. Oranın o həmən iqamətgahın, həmən monastırın, həmən kilisənin, həmən məscidin, sinagoganın və yaxud o məmləkətin öz qanunu var. Sən onunla yaşamalısan. Ki, mən belə, yox, bu dobar oranın qanunu yaşam. Mən Bakı şəhərində olmuşam. 1972-ci ildə 76, 77, 78 yadımda dövür biz Baskala gedmişdik. Baskala kəndinə. Çünki babam Baskallıydı. Baskala 30-cu illərdə gəlmişdilər Bakıya və uşaq vaxtı bizi ora valideynlərim, anam apardı, Baskalda yayda istirahat edirdi. Və Baskalın özünə məxsus olan qayda qanunlar vardı. Mən bütün günü şorçikdə olurdum həyətdə, evimizin həyətində, babamın evində, evdə yazırdım, pozurdum, oynayırdım. Amma anam mənə süt dalıcı göndərəndə Otaya, Baskalın. İndi həmən Otayda firma yerində böyük bir atel tikiblər, Baskal ateli. Çox əladır. Reklam kimi qoy getsinlər, istirahat etsinlər. Otayla bidonlarla biz su gətir, şey, süt gətirdik. Və yaxud bazara girdik pomidor xiyar almağa. Mama dedi ki, 1 kilo pomidor al. Baskallar da niyəsə kilo yarımla satırdılar. Necədir kilo yarımı bu qədər? Amma mən evdən çıxanda həmişə mamamın qulağımdan səsi. Bəhram, gə şalvarımı giyin. Şalvarımı giyin. Mən gedirdim, şalvarımı, şorçıq çıxardım, üzr istəyirəm, şalvarımı giyin. Uşaq idim, 5-6 yaş. Çünki anam Baskala, Baskallara, həmən yerə hörmət edirdi ki, uşaq çıxmamalıdır da şorçıq. Bunun buram qanunu vardı. Və yaxud mənim anam 2 küçə buradan yuxarıdan adı olmuşdu. Vidadi küçəsi 46-da. Düz təzə Pirin məscidinin arxa qapısında 190 nömrəli məktəbdə mərkəzdə oxumuşdu Sona xanımın və heç vaxt nə çadır taxmışdı başına, nə örpəyinə, kəlağaya. Amma Baskala gələn kimi, evdən çıxan kimi mən görməmişdim ki, anam kəlağaya taxmışdı başına. İstəyir, üzr istəyir, yasa gedir, istəyir toya, istəyir bazar, qohumlarımız deyir. Çünki Baskalın öz qayda qanunu var idi. Ki, sən burada, əgər gəlmirsən, cavan gəlinsənsən, sən burada kəlağaysız gəzə bilməzsən. İndi, abraqda, əgər Bakının da, şəhərin də, paytaxtın da öz qayda qanunu varsa, buranın qayda qanunu ilə yaşayın da, gəlmirsənsə, ki, bax gör, necə ilinə, bir adıcı siqeyti kötüyünü atmam, meşə döyür, cünglə döyür bura. Səhra döyür. Meşədə də heç olmaz. Heç olmaz. İndi gəl, bir istəkoy anlayış, uslovna refleks, insanın özündən aslı olmayaraq. Mən də hərdən görsə, əsəbi olan nəsə, fikrimdə attım kağızı, sonra yadıma düşür, inanın, mən bir iki dəfə maşını arxaya sürmüşəm, o kağızı götürmüşəm, yerinə atmışam. Və bu vaxta ki, mən hələ maşından yadıma gəlmir ki, nə paçka atım, ya kutu atım, ya nəsə atım. Mümkündür öyle. Mən çünki biraz dəyərini gedirəm. Mən çox mədəniyyətdən də bir qırağa. Var insanlar ki, mədəniyyəti düşünür, tərbiyəsidir. Mən biraz dəyərini gedirəm. Çünki Allah adamım, Allahdan qorxuram. Mən başa düşürəm ki, bu yeri Allah Taala yaradıb. Və Allah Taala yaradığı yeri mən onu ata bilmərəm. Üzr istəm, tüfürə bilmərəm, kötü yata bilmərəm. Ki, Allah hazır gedir ki, mən qəşəng bunu yaratmışam sənə üçün. Qəşəng də bir kimi zibil qabı kimi paketə qoy, akuratına var, qoy, harasa da. Düz, indi bunların başa düşməyəcə eləyir. Mən gəlirəm də, mən biraz dərindən düşünən insanam. Bunların da hamısını bir dəfə demək olmaz. Çünki özün də gələ, özün həyatda şlifovat eləyəsən. Rəndəliyəsən. Rəndəliyəsən, sonra...
getirmem. Peygamberimiz sallallahu salam gelir xütbəyə, bir cümə günü, ikinci cümə, üçüncü, dördüncü fətva verir ki, ey müsəlmanlar, siz qullarınızı deyir, azad eləməlisiniz. O vaxt ki, müsəlmanlar, sahabilər deyir, Peygamber sallallahu salama. Üç cümə günü gəlirsən bizə, xütbələri aparmasan, birdən belə ağır qərar verdin bizə ki, qullarınız o vaxtda da 610-cu, 20-ci, 30-cu illərdə onu demək ki, qulağı azadının bir sinə deməkdir. Nə qədər var dövlətindən imtina edirsən də bir növ? O deyirdi ki, birinci üç dəfə deyə bilmirdim onu, Allah Taala tərəfindən nəzirdə olmuşdu, amma çatdıramırdım. Niyə? Çünki özümün qulu var idi. Çünki Allah özümü azad eləməmişdim. Özüm azad eləyəndən sonra, rahatlandan sonra gəldim, bu fətvanı verdim sizə. Mən də həmişə danışanda, hər şeylərə danışıram, hansı ki, özüm eləyirəm. Ondan sonra deyirəm ki, bunu belə eləyin, bunu elə eləyin. Bunu belə eləsiniz, pis olmaz. Amma boş-boşuna danışım ki, özüm də arxamda bunu eləməyim. Bu yaxında mənə sual verdilər. Sual verdilər ki, ən açıq jüleyicidə, nədən heyvislərin səyahatda? Deyim, həyatımda bir neçə də axmaq işləyirmişəm. Çox axmaq işləri və heyvislərinəm. Doğrudan da mənim üçün çox pis gəlir ki, birinci, ən birinci siqaret çəkməyimdir. Necə olub ki, mən siqaret çəkmişəm. Gündə iki başqa, sutka, üç başqa inanç, gecələr oyanardım, çəkirdim. Şükürlər olsun ki, yılın 15-i, düz 15 il oldu ki, mən imtina elədim siqaretdən. Nəinki atdım, mən canımı qutardım. Çox axmaq bir şeydir. İkincisi, ən böyük axmaqlıq nə idi mənim həyatımda? İçki, alkohol içki. Aprelin 6-sı inşallah Allah qismət eləsin. 125 ildir ki, mən içki içmirəm. Sevinirəm ki, Allah Taala mənə rəhmi gəldi. Mən bu vərdişlərdən, axmaq şeylərdən azad ola bilirim. Azad olmuşam və digər vərdişlər də var idi, onlardan da azad olmuşam. Bir dənəsi qalıb, o da üzərində işləyirəm. O da ən demək mənim üçün çətin olub. Siqaret atmaq, içki atmaq asandır. Mənim üçün çətin çəkin atmaqdır. O özü də günahdır. Bu belə çəkinlə gəzmək, deməli sən Allah Taalanın qayda qanununa riayət eləmirsən və zidsən. Ki Allah Taala qəşəng bədən verib, cisim verib, yaşamalısan bunu, qan düzgün dövran eləməlidir, nəfəs almalısan, daha da çox işlər görməlisən, amma sən çəkin 20-30 kilo qoymur. Ona görə indi bu günlərdə bu işlə məşğul oluram və inşallah Allah mantarlı qismət eləsin, heç olmasa 6 aydan sonra məni lazımlı bilsəz, öz podcast kimi adamı verilişə dəvət etsəz, orada biraz çəki atmış bir normal Allahın bəndəsi kimi çıxış edin və deyim ki, artıq bunun da düsturunu tapmışam, formulası tapmışam, just do it, bunu da edin. İnşallah. Mən nəyə görə bu sualı verdim, bu zibil atma mövzusu ilə bağlı? İndi yəqin ki, kimlərsə sizin dediyinizə də irad tutacaq ki, siz dediniz, gəlmirsən Bakıya, buna diqqət edə, riayət edə. Paytaxta. Buna... Mən axı dedim, axı, mən də gedəndə arasa, hansı kəndə, rayona, Moskvanın özündə, oran qanunlar riayət edirəm. Nəyi vurgulamaq istəyirəm? İndi yəqin ki, kimsə yazacaq ki, yenidə başladı rayon, şəhər söhbəti edəməyə. Bu məsələ o deyil, mən mövzuya nəyə götürürəm? Yox, rayon Bakı məsələsi mən eləyə bilmərəm. Mən dörd yerim, dörd tərəfimdə rayonlandı, ona görə. Bu söhbət yəni, mədəniyyətdən gelir. Kim necə düşünür, mən bir anda verilişinə bəndim ki, ya pro İvana, ani pro Balvana. Mən bir şey deyirəm, ona başqa şey başa düşür. Əgər onun savadı yoxdursa, əgər onun səviyyəsi yoxdursa və mən dediyimi anlamırsa, onun problemi, mənim problemim deyil. Mən rayonlu başqa söhbət edəmirəm. Mən mədəniyyətli insan və mədəniyyəti olmayan insanla söhbət edəm. Onu elə şəhər adamı da elə bilər, yəni 30 il, 40 il, 50 il yaşayır şəhərdə, görürsünüz, yaşaya bilmir. O, örgənən olmuyor buna. Necə olsun da, həyatlı da, həyat davam edir. Bunu nəyə görə mən narahat edəyim mövzudur? Mən özüm Bakıda böyüməmişəm, burada oxumamışam, yəni 10 ildir Bakıda yaşayıram.
Amma mən yadımdadır ki, bu mövzunu ilk dəfə 6-cı sinifdə oxuyanda ya 7-ci sinifdə oxuyanda bizim ingilis müəlliməmiz vardı, Sevda müəllimə. Buradan da onu görsə salamımı demək istəyirəm. Və o bir dəfə bizə bunu iki məsələdən danışmaq istəyirəm. Bir dedi ki, o vaxtı Amerikadan könüllülər gəlirdi və müxtəlif klublar keçirirdilər ingilis dili ilə bağlı və onlar deyirdilər ki, siz azərbaycanlıların çox qəribə xasiyyəti var. Siz sizin çəpərdən qapıdan içəri olan hissə çox diqqətli, titizliklə yanaşırsınız. Amma qapıdan çöl sanki sizin vətən deyil də. Yəni siz həyəti süpürüb küçəyə atırsınız. Yəni zibili orada küçəyə atırsınız, amma halbuki orada sizin çıxıb bir yerdə fəaliyyət göstərdiyiniz yerdir. Və Sevda müəllimə o vaxtı belə bir şey dedi. Dedi ki, uşaqlar, heç vaxt çalışın, çölü zibilləməyin. Və məndə ilk sual bu yarandı ki, Sevda müəllimə, bəs biz neyniyək? Biz tutaq ki, yolla gedirik, nəsə siz demişsən, konfet yiyirəm, mən bunu hara atım, zibil qabıda yoxdur hər yerdə. Dedi ki, uşaqlar, baxın, mən bu zibili götürürəm, qoyuram cibimə və yaxud da çantama. Çantamda mənim bir paket var, həmişə zibilləri ora yığıram, evə etdim, atıram zibil qabını. Yəni, bu, bəlkə də kimsə fikirləşə bilər ki, o qədər problemlərimiz var, bunlar oturublar nədən danışırlar, amma bu xırda məsələ deyil də, bu, bir cəmiyyətin... Bizim problemlər oradan başlayır, sən bu çox önəmli məsələ. Çox önəmlidir, hər şey oradan başlayır. Birinci növbədə hamısı mədəniyyətdən başlayır. Mədəniyyət olmayan yerdə böyük problemlərə gətirir. Oradan başlamalıyıq. Bu önəmli bir şeydir. Çünki tutaq ki, parka çıxıram, gedirəm, biz Orxan Şahbazla buraxılışda bu arada danışmışdıq. Görürəm ki, orta yaşlı ki, xanım oturub parkın ortasında. Sevinç qaçdı, 100 var. Tüm çıxdılar və onların ayaqlarının altı amortumdur da. Yəni, bu çox pis və iyrənc görünən bir şeydir. Və yaxud da yolla gedirsən, görürsən ki, yekə bir kişi yəni, dərindən çəkir, bir dənə tüpürür yolun ortasına gedir və çox rahatlıqla. Mən düzdür, insan ola bilər ki, hər hansısa bir toz yığılsın ağzına, haradasa boğulmaq ərəfəsində olsun. Onda belə bunu yəni, belə açıq aydın eləmək ki, yəni, adam iyrənir də, bu düzgün deyil. Düzdür, o mədəniyyət yoxdur, tərbiyə yoxdur. Onun valideynlər bir adımı, valideynlər də elə eləyib, babasının nənəsi də elə eləyib. Ona görə görməyib, tərbiyə görməyib. Məncə bu məsələyə diqqət eləmək lazımdır. Eləsinlər bütün... də olar. Mənim övladlarım onu eləmir. Şükürlər olsun. Çünki valideynləri başa sahib olar. Nənələri, babaları başa sahib ki, nəyə eləmək olar, nəyə eləmək olmaz. Ona görə əziz valideynlər və müəllimlər, siz də tələbələrinizdə, şagirdlərinizdə, evladlarınızda tez-tez bunu xatırladın. Əgər biz bu gündən başlasaq bunu hər kəs yanımızdakı insanlara təlqin eləməyə, öyrətməyə məncə bir 10 ilə 20 ilə əməli başımızda dəyişiklik olar. Və fərq eləmir də, sən harada yaşayırsansa yaşa, dünyanın hər yerində, hər bir şəhərdə bu lazımlı bir şeydir məncə. 20, 10 ilə 20 ilə məqə çoxdur. Onu bir gecə həll eləmək olar. Yenə də qanunla? Qanunla. 1000 manat cərimə. Atdın onu sigarət yerə, 1000 manat. İnan mən ikinci kötü yatmayacaq. Pulun yoxdur 15 sutka. Ged yat. Görürüm 15 sutka yatandan sonra hansısa bir Bakın kətlərində o. Çıxıb o elə şey edicisən yox. Eləmək lazımdır. Görürsünüz yavaş-yavaş yol düzəlir. Yollar düzəlir. Niyə? Çünki kameralar var. Hər yerdə çəkirlər. Artıq parkinglərə sağlıq maşını. SMS gəlir evə. Yəni, heç polis də yaxınlaşmır. SMS gəlir ki... Düzəlir, düzələcək də. Bir ildən sonra hamısı düzəlir. Həmən şeyə tədbiq eləmək lazımdır. Mənim növbəti sualım sinema ilə bağlıdır. Sizcə, Bəhram bəy, sinema bir insanın həyatını dəyişə bilər? Ümumiyyətlə, sinemanın belə bir gücü var sizcə? Əlbəttə var. Baxır kim üçün də insan özündən asılıdır. Mənə təsir eləyib, bir ağırlı verilişinə vəlidim, Mikhailo, Mehdi Hüseyinzadəyə baxırdım, mənim həyatım dəyişdi. Vaqif Mustafayevin Yaramaz filmi mənim həyatım dəyişdi. Və digər filmlər var, indi çox danışmaq istəmirəm, mənim həyatımı təsir edib. Kimdirsə kitab təsir edir, kitab oxuyur, mütalə edir, həyatını dəyişir. Kimlər var, göz məscidə gedir, xütbələrə, cümə namazına, qabaq xütbələrdə həyatını dəyişir. Hələsi var ki, öyüd nəsiyyət axsaqqallar tərəfindən. O, qavramadan asıda. Yəni, əgər biz indi hansısa bir möhtəşəm filmi baxsaq, bəzilərini belə baxacaq da, belə. Səti. Baxacaq belə. Amma içəri gedə bilməyəcək.
O bir ax sual verdi, siqaret atmağa yerə konfeti. Çoxu mədəniyyətdən düşünürük ki, olmaz eləmək də bunu. Mən dedim ki, mən dərin getdim, dedim ki, Allah Taala qəzəbləndirmək olmaz yerə, tüpürmək və s. Filmdə də, əgər sən Rezo çıxıydıcən filmdə baxsansa, Atiyyət Saldata, əgər yüngül şeylərə baxsansa, mən dərin gedirəm də, mən kövrərlə, mən o dünyaya gedirəm, mən həmən əsgərin yerində olam, həmən zabitin, həmən atağın yerində olam. O film mənə təsir edir. Və həyatımda bir neçə filmlər var ki, mənə təsir edib. Ən birinci təsir edən filmlər uşaq vaxtı Ögəyana filmi olub. Uşaq idim, Ögəyana baxanda həmişə İsmailin gəlib anasının portretində qabağında kövrələni məhzum pis oluram hər dəfə. İndi ki, artıq 51 yaşım var. Uşaq vaxtında mənə asılı olmuyor. Və mən həmişə uşaq vaxtı dedim ki, ayalı görsən, mən anamı itirəndə, mən necə olacağım da, mən gəlib elə portretin qabağında anama yadız ala biləcəm, yoxsa yox. Üstündə 45 il keçib. O filmin həmən hissəsi gələndə mən kövrələm. 45 ildir. Həm film gözəl çəkilib, həm Ceyhun rəhmətli, o qəşəng oynayıb. Həm təsirlidir, həm anadır, o istər. Və yetim qalandan sonra mən başa düşdüm ki, bu və yaxud Atiyyət Saldata oğlunun atası ilə və atasının göyüşdüyü Reichstagda Berlində və yaxud Spisek Şindlərə filmi yerdən girməyi və yaxud Piyanist filmi belə filmlər var ki, mən çox təsir edib. Amma bu havanı qalxan filmlər var ki, uşaqlığın son gecəsi. Həmişə uşaqlığın son gecəsini baxanda uşaqlığım yadmaşır. Mənə başqa cür təsir edir. Əhval ruhum qalxar. Çinin tanı o Arnello Muti, Ukraşin instruksiyonu baxanca başqa cür hisslər olur məndə. Əhvalım. Bu yaxında Zagulubada, açıq havada, yakın teatrında mən o filmin bir də baxışını keçirdim. 150 nəfər dostlarımı dəvət elədim. Bir neçə gün bundan havalar istəyirdi. Oturduq pufiklərdə hamımız. Qəşəng popkornla filmə baxdıq. Qışda da Allah qoysa gün keçdi filmdə. Nizami kinoteatrını dəvət edəcəm dostlarım. Çünki mənim ən sevdiyim filmdir. Və ən çox baxdığım film olub uşaqlıq. Gün keçdi filmi. Sevirəm o filmi. Sevirəm o filmi. Arif Babayevi sevirəm. Leyla Şıxlinskini. Həsən Məmmədovu. Emin Sabitoğlu. Vasim. Vakif Səmədoğlu. Hamısı yerində deyə hamısı. Adamın ömrünü artırır elə filmlər. Bəhram bəy, mən istəyərdim ki, bu sinema mövzusunda siz Vakif Mustafayevin filmi ilə bağlı sizin bir hekayəviz vardı, onu bizlə bölüşəsiz. Çünki məncə bu həm mədəniyyətin insanın həyatına nə cür təsirinin göstəricisidir, həm də ki, sinemanın ilk növbədə bir insanın həyatını nə cür dəyişə biləcəyinin ən ideal nümunələrdən biridir. 1988-ci il. Bir də təkcəsi. Ay yo now shit. Da başlayım sizə. I love you America. O günlərdə onların səsləndirən bir kişi vardı. Yadımdan çıxdı dünyası. Valdarski. Valdarski sırada. Onun səsi. At za zumbi. На сарага стат. Эти колыбиски ублюдки занимаются какая-то обыдни должны. И тогда пришли киборги. Киборги уничтожили, а потом пришли парни из Баку уничтожили всех киборгов. Sonra da film başlayır. Adı tam böyle olur da giriş edirdi. 1988-ci il, 16 yaşım var. Cibimde 6 rubl pul. Bakı şəhərində Nizami Kinoteatrı festival keçirir, kino festivalı. Biletlər 30-40 qəpik olan yerdə festival filmlərinə 3 rubl idi.
çox bahalı biletlər idi. Onu Kubin qarşı alır, hamısı alırdı biletləri və böyük bir afiş artını axşamla 10 rubl satırdılar. 16 yaşım var. Neyinim? 6 rubl, 4 rubl çatmır. Qaçdım evə. Zabitlər bağını danışmışam. Həmən velosipedim var idi, Şkolnik. Apardım Kubinkaya, satdım onu 4 rublə. 3 verir dedim, 4 lazımdır. Kişi baxdı, verdi. Qoydum 6 rublun üstündə 4 rubl. Qaça-qaça gəldim. Nizami kinoteatr qabağına, həmən Kubinkanın uşaqlarla 10 rubl aldım və baxdım bu filmə. 88-ci il. Və həmən günü mən qərara gəldim ki, mən rejissorluq fakültəsində daxil olacaq. Bir il hazırlaşdırdım özümü. Rejissorluq fakültəsində daxil oldum və üstündən bir il keçəndən sonra Vaqif Mustafayev İncəsənət İnstitutunda gəlib masovka axtaranda aktyorlarla mənə gördü, mənə dəvət elədi 91-ci ildə. Vnyev filmində çəkildim. Ondan sonra bu son 20 ildə Vaqif Mustafayev hələ bir filmi olmayıb ki, Allah Taala mənə bəxş eləməsin. Bütün filmlərində çəkilmişəm. Gör nə qədər uşaqda istəyə olub, arzu ilə yaşamışam, xəyalla yaşamışam. Mənim eqreqreqlarım köməkləyib və mən bu filmlərə çəkildim. Son filmdə çəkə bilmədim. Daha doğrusu imtina elədim. Vaqif Mustafa incidi məndən. O elə bildi ki, mən filmdə çəkilmək istəmirəm. Ona görə ki, nəyə görəsə. Vaqif Məhəmmədə çatdırdılar ki, Bəhram Barzadə özünü yaxşı hiss eləmir xəstəlikdən sonra və mən açıq filmi körləmək istəmirdim. Bu vaxta kimi ona yaxın filmi çəkilmişdim, pis də çəkilməmişdim. Mənim zənnimcə. Və ağrılarla, o əzab əziyyətlə gəlib çəkilmək və yalan danışmaq, məndə yalan yoxdur. Ola bilsin, nəsə zəif olsun, amma yalandan gəlib nəsə KV-nin səhnəsinə çıxmaq, filmdə çəkilmə mən edirəm. Son vaxtlar Tahir İmanovdur mənə incəyir məndən. Kini edirəm, mən ki, Bəhram deyirəm də səhnədə. Həmişə mən özüm bilsin, canımı qoymuşam. Üzr istəyirəm, tamaşa vaxtı üç dənə könləyi dəyişirdilər, yaş olurdu. Və gəlib xalturu çəlimək, mənlidir, xalturu mənlidir. Ona görə mən artıq səhnədən gedirəm, kinodan gedirəm. Digər işte, gücüm çatanla məşğul olacağam. Yəni bu filmin həmən o təsiri sinemanın mənə bu oldu. Halbuki birinci 83-cü ildə olub. Amarcord filmində baxanda, Federico Fellini filmdə və bu yaxında inşallah bir ay çıxır təzə yeni kitabı Amarcord Pabakinski və tanınmış şəxslər hansı ki bu filmdən əlaqəsi var, Vaqif Mustafayev, Ayaz Salayev, Həmid Ömərov hansı ki retro verilişindən 80-ci illərdə Federico Fellini ilə Tonino Guerra ilə danışırdılar. Onlar öz təəssüratlarını bölüşürlər həmin kitabımda. Nadejda İsmailova, Kamran Şahmardan və s. və s. tanınmış insanı hansı ki bilir ki, Amarcord filmi xoşlarına gəlir və oyla yaşayırlar. Ramiz Fətəliyev, mən özüm. Qəşəng bir kitab olacaq. Amarcord Pabakinski. Ki, bu filmi harada baxmışsan birinci dəfə, hansı ekranda, necə olub. Bəzilədi Moskvada baxmışam, bəzilədi Leningrad, bəzilədi Bakıda. Mən Moskva kinoteatrında baxmışam, mikroyonda, 83-cü ildə. Çox maraqlı idi. Anam cavan idi, Moskva mermanına gəlmişdi, o vaxt ki, tez açılmışdı Moskva Olimpiadasının ərəfəsində. O vaxt Bakıda mollar yox idi, o mermanlar var. Cavan gəlin, o mermah Moskva, gəlib oraya, mən ağlayıram, istəmirəm, gəzim, o mermanlar. İkidin idi, Moskva kinoteatrına. Gəldi səhər-səhər, mənə bilet aldı, 20-30 qəpiyəli biletlər. 30-da indi kimi yadında, mavi rəngdə belə bilet idi. Siz hiç baxmadı afişində, filmində, 30-da gitti ki, mən ağlamayım. O da Federico Fellini, Amarcord filmi idi. Zalda 3-4 nəfər oturmuşdu, bir də mən tək. Bir qızla oğlan orada. Axırıncı sırada. Axırıncı qucaqlaşıb filmə baxmırdılar. Qabağda da bir-iki nəfər oturmuşdu. Və o film mənə çox təsir eləmişdi.
Və onunla mən başladım kinonu sevməyə. Və bəlkə də Bakıya da şəhər mühitinə sevgi oradan gəldi o filmdən. Çünki sonra mən bilmişəm ki, sən demə Federico Fellini, Antonio Gueron, onlar avtobiografiyasıdır. Və deyir, Federico, mənim müəllimim Cəmil Quliyev, mənim ustadım, mənim şey dedi ki, baxıram qətirə bir Baku, takıcı qaq Federico Fellini, Lübil Rimini, öz şəhərini, o şəhərdə hamızı baş verir. Və hərdən elə bilir ki, elə bilirəm ki, mən şəhərdə böyümüşəm. Ramiz Fətəliyev də bunu dedi ki, deyir, Tarkovski film çəkirdi və deyir, bax, o mənəm Tarkovski. Bu mənim həyatım, mənim uşaqlığımdır. Tanina Guarins, Federico Fellini film çəkirdi, deyir, bu sizin filmdir. Bax, o, siz biziniz buradasınız, mühüddəsiz, bu sizin şəhərinizdir. Doğrudan da mənə gəl ki, Amarkort filmi baxanda həmən məktəbin şagirdi mənim, həmən şəhərin sakini mənim. Doğrudan düşünən insan üçün, o mühüddə yaşayan insan üçün doğrudan da helə gəlir. Federico Fellini qlobal düşünürdü. Tarkovski də güclü film çəkmişdi, super film idi, amma öz haqqında danışırdı, öz uşaqlığı haqqında. Yəni, belə. Dostlar, qeyd eləmək istəyirəm ki, əgər bu adlar sizə yaddırsa və yaxud da eşitmisinizsə, diqqət eləməmisinizsə, Federico Fellini, Tonino Guerra, Andrei Tarkovski bu adları telefonunuzda Google-la və yaxud da YouTube-da yazıb axtarış eləyin və izləyin. Bu insanların yaradıcılığı, fəaliyyətləri ilə tanış olmaq sizə çox şey qazandıracaq. Mən bunu əminliklə sizə deyirəm. Ən azından Federico Fellini və yaxud da Andrei Tarkovski'nin filmlərini izləsəz, bunun sadəcə bu filmləri izləmək belə sizə çox şey qazandıracaq. Tövsiyə edirəm. Bu yaxınlarda bir dostum var, gülürlərdi ki, niyə bizdə Fikrət Əmirovun güzülliyini pis qeyd elədilər. Doğrudan da sarayda çox belə zəif bir konsert keçdi. O boyda Fikrət Əmirovun. Halbuki Xaçıdürəlin yüzülüyü mühtəşəm keçmişdi. Hətta metropolitənləri bir sutka polsuz işlədi o günü. Mən dostuma dedim, istəyirsən sənə subut edeyim, niyə? Fikrət Əmirovun jübili zəif keçdi. Deyin, niyə? Çağırdım restoranda kafçanı, dedim, Fikrət Əmirov kimdir? Bilmirəm, bəhrəm mənim. Okay. Küçüyə çıxdıq, bir cavan gəlin deyilmişdi. Övladım yaşındaydı. Dedim, qızım, Fikrət Əmirov kimdir? Rəsam deyil. Bir ən azı 5 nəfərdən soruşdum. Dedim, filan kəs. Adını çəkməm, çox tanımış adamdır Respublikada. Memardır. Dedim, başa işləyin, indi niyə? Yüzünlüyü belə keçdi. Çünki etnika münin nuşunu. Otursa. Gənclər o ilə Fikrət Əmirov tanımır. Arif Məlikovun bu yaxında 90-lıyı keçdi. O ilə balet quruldu. 26 yaşında legenda Lübü yazısan, Malinski teatr düşəsən, burada poizlə gedirsən, notdayı Rusta baxıb, bu da 26 yaşında belə əsər yazıb. Arif Məlikov deyib, binası buradadır, burada yaşayırdı Arif Məlikov. Tanımırlar. Qara Qarayevi tanımırlar. Deyir, Qara Qarayev kimdir? Deyir, metro stansiyası. İndi sual, bu Qaranı tanımırsa, Fikrəti tanımırsa, Arif tanımırsa, Tonino Guerra, Federico Fellini, Antonioni, De Sico. Bu da hamısı, bu isə təhsilinə gəlir. Valideynlə, halbuki valideynlə, mən hərdən sual verirəm özümə ki, o xoşbəxtli sözünə qayıdırıq, ən birinci sualımız. Hərdən mən otobu düşünürəm ki, bərasa xoşbəxtsa demə xoşbəxtlə. Niyə? Çünki mən muğamları bilirəm, mən muğamların qulasıram. Bakı məktəbi, Abşeron məktəbi, Qarabağ, Şirvan və s. Hamısını qəbul edirəm. Daxilində mən muğamları oxuyurdu, mən gün ortalar üzr istəyirəm. İstirahat elində xoşdur, muğamada qulasım. Düzgün muğamada, ya düzgün. Bir tərəfdən də mən Oscar Peterson'a, Bill Evans'a, Ahmet Cemal və digər caz musiqisində qulasıram. Sonra gəlir Vaqif Mustafa Zadə, Rafiq Babayev, Moskvada yaşayan Vaqif Sadıq və s.
Necə olur ki, mən muğamı da qəbul edirəm. Bir tərəfdən də caz musiqisini. Bir tərəfdən də mən Şostakoviçdə qulasam 7-ci simfoniyasını və yaxud Prokofiyev qulasını və yaxud ən sevdiyim Çaykovski. Bam, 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 bam. Klasik caz və muğamlar, hətta etno musiqi. Niyə? Sual, niyə? Çünki atam bilet alırdı ki, bəram Allah bu bileti get. 6-cı, 7-ci sinifdə filarmoniyada Qara Qarayevin musiqisi olacaq. Fikrət Əmirovun və digərlə. Gedin uşaq vaxtı, başa düşmürdüm, amma qulaq asırdım. Ba-ra-ra, da-ra-da-ra-ram, da-ra-ra-ra-ra, da-ra-ra-ra, da-ra-ra. Qulaq asırdım, oy da, indi-indi başa düşürəm ki, Fikrət Əmirov, mən səni araram. Gör bu nə qədər sevməyi bacarıb ki, gör bu nə qədər sevib həyatı, Allahı, qadını və s. Sevgi ki bu. Ba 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 la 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 la. Bu sevgi də yəni bu mümkün deyil bunu oturub yazasam. Sevib Qara Qarayev özü də. Xəyam Mirzə Zadə. Akşın Əli Zadə. Cangir Cangirov. İndi bu yaxında sekret sirmə açıram. Azərbaycan dahi bəstəkarları haqqında kitab yazıram. Uşaqlar üçün, böyüklərlə qutarmışam mən. Böyüklər getdi, uşaqlar. İndi ananı olan bəstəkarlar haqqında yazıram. Ona görə mən valideynlərimə minnətdaram ki, günorta atam muğamı qulasın. Axşamlar gecə Monte Negro-nu tuturdu. Monte Carlo, estağfurullah. Ba-ba-ba-ba-ba-ba-ba. Caz musiqisini qulasırdı. Klasik musiqi qulasırdı. Evimizə Hüseyin Ahadiyev gəlib gedirdi, Akif İslamzadə gəlib gedirdi, o vaxt ki, tərbiyyənin qulasında. Bunları eləməsəydi mənim atam, mən haradan biləcəkdim, Oscar Peterson kimdir, Bill Evans kimdir? Bir şey soruşam. Buyuruz. Çox da açdım. Yox, mən istəyirəm bu mövzuda toxunaq. İndi kimsə fikirləşər ki, Bəhram Bağırzadənin ailəsi imkanlı ailə olub, ona rahatası ona pul verib. Əlbəttə imkanlı olub, mənim atam çox imkanlı olub. Mənim atam çox varlı dövlətli olub. Çünki bu adam elmi olub, tərbiyəsi olub, mədəniyyət olub. Bəli, mən bir ayaqqabını 3 il taxmışam. Çünki pul olmayıb. Maaşı baxan insan olub. İllərlə palto ala bilməyib. İmkan olmayıb da. Bu normal bir şeydir. Sovetin vaxtı hamısı maaşa baxırdı. Niturdavı da xodib. Çünki atam kommunist olub. Bir tərəf, bir tərəfdən Allahdan qorxub. Heç vaxt oğurluq eləməyib. Rüşvət almayıb, götürməyib. Müəyyən şeylər vardı, gücümüz çatmırdı. Amma gedib 2 manata bilet ala bilirdim mənə. Ki, mən gedim yaxşı musiqi qulasın filarmoniyada. Və yaxud Federico Fellini filmlə, və yaxud televizorda film gedəndə və Sovetin vaxtında heç o pis film efirə gedə bilməzdi. Mümkün də öyle deyib. Və Sovetin də plusu nədə idi? Minus daha da çox olub. Plusu nədə idi ki, ancaq keyfiyyətli filmlər gəldi Avropadan, Amerikadan. Şedevrlərə baxırdı o retroda. Bir həftə gözləyirdi ki, ayalı bu subota, 6-cı gün, istirahat günlə bax, hansı film gedəcək retroda. Aya Salayev hansı filmlə, Həmidə Hümərov hansı filmlə narsa. İnanın, mən günlərlə bütün həftə gözləyirdi ki, şedevr baxacaq. Ona görə bu nəsil. Hamısı gözəl çıxdı. İndi də demirəm, pisdir. Var elə uşaqlar ki, hərdən 17-18 yaşlı uşaqlarla danışıram. Görürüm, mən geri qalmışam. Elə şeylər bilirlər ki, hansı ki, mən bilmirəm. O da normal bir şeydir. Amma belə masalı kütləni götürəndə əlbəttə ki, bax, təmbəlli eləmirəm. Bax, prosta deyirəm, bu veriliş bitsin. Bir dəfə eksperiment aparında nə olar? Götürün bir dənə kamera, bir dənə jurnalisti. Targovdan başlayın, Bülbülün heykəlindən, düz, heç olmasa erməni kilsəsində kimi, gəzin o belə, sual verin, çox yox, 50 nəfərə, Fikrət Əmirov kimdir? Və sosialcı sual-cavab aparın, tanıyacaqlar yoxsa yox. Və bu həmən sücretidir, mənim verilişimdən sonra bıraxın efirə.
Niyə də yox? Ər alınsa eləyin də eksperiment aparın. Eyni məsələni gənc bəstəkar Vüqar Məmmədzadə də demişdi. Deyir, yaxşı biz çıxıb bu da geçirəndə sorsaq ki, Xəyyam Mirzazadə kimdir? Deyəcək, mən nə biləm hala kimdir? Problem deyə böyük parayım. O da Xəyyam. İnansız, baxa, inanmazsız. Axşamlar gəlir mi və birinci başlayım Axşın Əlizadədən. Keçirəm Xəyyam Mirzazadəyə. Fikrət Əmirov, Qara Qarayev və s. 5-6 dənə filmlər var ki, o həz alıram da o filmlərin, musiqilərini. Ondan sonra dua edib yatıram. İndi kimə qulaqsın mən? Maraqlı da o musiqiləri dinləyəndən sonra adam nə cür yuxular görür? Ha, super. Bir tərəfdən super yuxulardır, bir tərəfdən də heyfslənsin, səhər göz vaxtsan, görürsən, həmən mühit yox, həmən insanlar yox, həmən musiqi yox. Bu yaxında mən bir jurnalist dedim ki, я никогда не думал, что буду жить воспоминаниями. Мен heç vaxt düşünmürdüm ki, mən nə vaxtsa gələcəm, o yaşa çatacağım ki, ancaq xatirələrlə yaşayacağım. Нет, ничего нет. Belə bir söz var ki, deyir, ən böyük günah Allaha şərik qoşmaqdır. Və mən bu söz barədə düşünəndə hərdən ağlıma belə bir fikir gəlir ki, məhər biz hər gün belə deyək də ac qarına 50 dəfə Allaha şərik qoşmuruq ki, siz nə düşünürsünüz bundan bağlı? Mən sağa çalışırım, baxda düşünmürüm. Mənim üçün bir ağır sualdır bu. Və çox dərinə getmək istəməm. İmam Əli də radiyallahu deyirdi ki, dində çox dərinə getmək. Dərinə getmək istəmirəm. Mən bilmirəm. Mən 100% bilirəm ki, gündə 100 dəfə ən azı günah edirəm. Özümdən asılı olaraq və olmayaraq. Normal insanam da. Allah Teala da bu Quranda buyurub, çox demokratik din var ki, gəl gecələr otur, dua ilə, zikr ilə, bəlkə də maybe mən sizin günahlarınızı keçdim. Mən də Allahın bəndəsi gün ərzində o qədər qulağım eşidir, dilim danışır, gözüm görür, o qədər günahlar eləyirəm, özüm də bilmirəm. Sonra deyirsən, estağfurullah, estağfurullah, estağfurullah. Gəlib dua isələ, bu filan yerdə, bunu gəlib dimi yerdə, burada gəlib bir sərt, burada çox köbut dedim. Səməd mənim verir üçün, mənə dəyəmə verir üçün, gəlib onu dimi yerdim, yəqin kimisə körünü toxundum, günaha batdım. Mən bunu niyə dedim? Dedim ki, xoşbaxtam ki, mənim atam mənə belə tərbiyə edir. Bəlkə var insanlar hansı ki, atası onu tərbiyə eləmir belə. Mən onun haqqına girdim də. Belə indi atası belə, mən neydim, mənim günahım nə dedi. Oturdu gecə düşüncəm, mən bunu düzdürdüm, düzdürmədim. Allah keçsin günahımdan. Axı, mənim niyyətim yaxşı idi, mən istəyirəm, o da yaxşı olsun da, tərbiyəli olsun da. Ki, mənim də övladlarım şəhərə çıxanda, ətrafında yaxşı insanlar olsun, mədəni insanlar, tərbiyəli insanlar olsun. Qışqırmasınlar, salto vurmasınlar küçədə. İki təkərəb maşını qalxısmasınlar, Heydər Əliyev prospektində geyib mostunun altında nə biləm, girməsinlər və s. və s. İstəyirəm sivil, mən, inanın mənə səmən, millətimi çox istəyən, sevən insanam, Allah haqqı. Çünki çoxları bunu fikirləşmir, düşünmür, deyən Bəhram Rus dilində danışır, Rus dilində statusda yazır, o da inanın mənə böyük sevgidən gəlir. O mövzuya gələcək bu arada. Mən Azərbaycan ancaq dilində yazsaydım, mən maksimum 10 milyon adam oxuyacaqdı. Mən sizə çıxıram. Mən maşdabını, qlobala, maşdabını düşünən insanım. Və mən istəyirəm mənim məmləkətimi, millətimi daha da çoxlu insanlar tanısınlar, mənimsəsinlər, bura gəlsinlər, sevsinlər. Mən çox millətimi sevən insanım. Zaten mən düşünürəm ki, bir adam millətini sevməsə, həm də pul qazanmaq üçün kitab nəşr eləməzdi, nə bilim, bizneslə məşğullar elə bir şeylə ki, daha çox pul qazana bilərdi ondan. Yəni, pul qazanmaq çox... Əgər siz əgər düşünürsünüz ki, mən orada pul qazaram, çox böyük səhvdir. Həm də pul qazanmaq deyəndə düşünmürəm çox. Yəni, Azərbaycanda ancaq mənə kimi adamlar, fədakar, altruist adam kitab bıraxar. Mənim yaşdan bankaçı,
binalar tikirlər, restoranlar, kafeler, zavodlar, fabrika. Mənim də imkanım var ola eləməyə. İnanın, ağlım da çatır. Ətrafımda çox güclü dostlarım da var. Və arxamda da insanlar var. Bir dənə belə xahiş ki, bir dənə olar bu nedir? Mənim üçün şərait yaranacaq. Amma mən bütün işimi, gücümü atmışam. 30 il KVN-dan ki, Azərbaycanı tanıtdırıram. İndi də son 4-5 ildir kitabla məşğulam. Kitab çap edirəm ki, uşaqlar nəsə oxusunlar, tanısınlar. Fikrət Əmirov kimdir, Qara Qarayev kimdir. Musiqi nədir və s. Mənim fikrim, zikrim ancaq odur. Mən ancaq boyunca, mən inanın mən hər şeyi bacaram. İnsan ağlı başı olunda, başı ağlında, ağlı başı. Hər şey görə bilər. Komanda şəklində yığırsan, edirsən. Rəhbərlik edirsən də. Vacibdir, öyle gəndir, fordu qayıdıram. Hər şey biləsən. Amma ətrafında komanda yığırsan ki, onlar işi bacarırlar və bunu edirsən. Amma mən bu günləri bəyəni istəyirəm ancaq uşaqlarla, mən də böyüklərlə bitdi. Erdoğan demişkən, benim üçün Davos artıq bitdi. Mən üçün böyüklərlə qutardım hepsini, mən uşaqlarla məşğulam. İndi bilməm, düz deyil, düz deyil, amma yoldur da. 10 il sonra, 20 il sonra nəticəsində? Mən gördüyüm işləri, inşallah, ola bilsin, mən olmayayım. Bəhəcəm, mən getdim o dünyaya. Onda nəticəni, deyicə Allah və həramı rəhmət edəsin, o vaxt nə yaxşı bu kitablığa bıraxdı. Ona gəldi, baxıram, bu kniqa kitabı buraya. Onda başa düşürlər ki, ya, məhram nə demək istəyirdi? Məhram niyə kitab bıraxırdı o vaxtı? Özdə razılik alıb ki, yox, konkret. Bir gün sabah Xankəndi haqqında film kitabını çıxır. İnşallah. Mənim çox güclü dostlarım var. Çox güclü. Hansı ki, mənə kömək edirlər. Tək başına mən onu eləməzdim. Kömək edirlər nədən ibarətdir? Şirkətlər o kitabları əldə edirlər və hədiyə edirlər imkansız ailələrə. Və həmən aksiyaları mən keçirə bilirəm. Xəstə uşaqlara görürsünüz, göndəririk, autizm, genofili, tlisimiya və s. Bu şeyləri danışmaq günahdır, ən azı ayıbdır da. Mən bunları demək istəmirəm, amma demək istəyirəm ki, Respublikamızda çox möhtəşəm, müdrik, sağlam düşüncəli biznesmenlər var. Nəinki biznesmenlər, hətta vəsvəli şəxslər, hansı ki, mənə deyirlər ki, bəram, sən düzgün yoldasan, sən bunu eləməlisən, çünki səndən başqa bu işlə məşğul olmayacaq uşaq kitabı. Ona görə ədəbiyyat edəm, məşğul olaraq, belə görəkdə 1-2 il sonra baxarıq, inşallah. Bəram bəy, fərz edək ki, mənim 20-30-40 yaşında bir şəxsəm, bəzən düşüncələrimdə, bəzən danışığımda keçirəm rus dilinə. Və düşünürəm rus dilində, bəzən hansısa sözləri rusda ifadə edirəm. Sizcə mən günahkaram, yəni belə bir X şəxs fərz edək. O şəxs günahkardır buna görə. Oğlum, mən özüm də hərdən rus dilinə keçirəm, hərdən görsün, yaxud dilində danışıram. Bildiyim qədər, hərdən olur ingilis dilində, bu normaldır və sitatlar gətirirəm. Elə bu verilişdə neçə dəfə deyim, türklər demişkən, ruslar demişkən və yaxud ingilislər, oradan-buradan sitat. İnsan nə qədər çox dil bilir, o qədər yaxşı. Türklərin hələ türk dedim yanmışdı, bir atalar sözü var, deyir, bir adam, bir adam, bir dil, bir adam, iki dil, iki adam. Yəni, nə qədər çox dil bilirsən, o qədər adam olsan da, inşallah. Ona görə öyrənmək lazım dili. O sektor barəsində bilmirəm, susmaq istəyirəm, çünki ağır mövzudur. Onun üçün nazirimiz var, elm və təhsil naziri var, ağlı insanlar var. Qoyurlar o həll eləsinlər. Mənim valideynlərim, ikisi də atam da anam da Azərbaycan məktəbində oxuyublar. Azərbaycan sektor çox tanınmış 190 sayılı məktəbdə, sonra xamı məktəbi deyirlər. Orada oxuyublar. Sonra onlar əziyyət çəkirdilər. Əziyyət çəkirdilər ki, rus dilini bilməyənlər və söv vermirlər. Qabağa gedə bilmək. Ona görə 79-cu ildə mənə də bacımı da qoydular rus sektoruna. Ki, biz rus dilini verir. Bugün də mən bir ağa verilişin əvvəldim ki, mən valideynlərimi gördüm, mən böyük evimə çörək yaparım. Olanı çörəyini yerim. Çünki mən rus dilini bilməsəydim, mən KVN oynaya bilməzdim ən azı. Moskvada çıxış eləməzdim və ermənilərin qalib gələ bilməzdim. Həmən yarışmalarda.
və digər işlərdə rus dilində aparıram. Bu mən gəlirəm, amma mən rus dilli deyiləm, mən rus mədəniyyətli deyiləm, mən azərbaycanlıyam. Sazcılıq o mənim alətimdir, instrument. Hansı mən mübarizə aparıram. Biz rus sektorunu qurtardıq bacımla və mühit və həyat bunu göstərdi ki, elə düzgün yolda yox. Mənim övladlarım bitirəndə baxmayaraq ki, azərbaycanlıdırlar, Azərbaycan yəni, ailəsində böyüblər. Baxmayaraq ki, rus dilini bilirlər, ikisi də ingilis dilini bitirdi. Və memarlıqda və neurocərrahiyyədə ingilis dilini oxuyurlar. Çünki həyatın tələbidir. Əgər bunlar indi ingilis dilini bilməsələr, bunlar dünyaya inteqrasiya edə bilməyəcəklər. Düzdür. Amma azərbaycanlı qalırlar və köklərini bilirlər. Ən azı bilirlər, babalarının, nənələrinin qəbri haradadır. Bakıya gələndə dua edirlər, ziyarət edirlər və digər yerlərə. Bu köklə bağlıdır. Kəndimizə gəlirlər, rayona gedirlər və s. Heç vaxt onlar nə rus olacaq, nə ingilis. Yəni, istəfələn, pis mənə də yox. Yəni, rus, rusdur, ingilis, ingilisdir. Amma ola heç vaxt deyək, çünki genetik olaraq məndən alıblar onu. Mənim xromosomlarımda olardı. Dəyişməyəcək. Bəhram bəy, mən Bakıda anadan olmamışam, heç vaxt Bakıda olmamışam və indi tələb adını qazanmışam fərziyyəyə, gəlmişəm Bakıya və heç vaxt Bakıda olmayan bir insan kimi, siz ömür boyu Bakıda yaşayan bir adam kimi nə tövsiyə eləyərdiniz? Mən Bakıya yeni gəlmişəm, haralara getməliyəm, nələri görməliyəm, kimlərlə tanış olmalıyam, nə cür dəyərləndirməliyəm bu gəldiyim yeni şəhəri? Bizim bir müəllimimiz var idi, o dəfələrlə mən demişəm efirlərdə, həmişə belə mürəkkəb, çətin sual verəndə deyirdilər, bala, mən bu sualın cavabını bilsəydim, mən Nobel mükafatı alardım. Bilmirəm. Açıq deyirəm, bilmirəm. Bilsəydim də bəlkə deməzdim. Niyə? Gənə deyəm, kimisə qəlbinə toxunacağım, kimisə nəsə deyəcəm, mənə düz başa çıxmayacaqlar, deyəcəklər, bəhra bağızdır, gələ. Başladı nəsə danışmağa. Mənə gəlir ki, bu sualı həmən o gənc insan Bakıya, paytaxta gələn öz valideynlərindən soruşmalıdır. Bəlkə valideynləri də bilmir. Mən şəxsən Bakıya gələndə istəyərdim ki, belə bir adam olsun ki, mənə tövsiyə eləsin onları və tutaq ki, mən 10 ilə tanıdığım məsələləri, getməli olduğum yerləri bir il ərzində hissə-hissə gedim, harasa gedim, nə bilim, hər hansısa bir teatr, hansısa teatr, hansısa bir yerlərə, hansısa bir, bilmirəm. Bundan bağlı mən istəyirəm ki, bizi izləyən adamlar nəsə bir faydalansınlar, ona yürü bu sual veririm. Albert Einstein'a sual verirlər ki, uşaq şəxsiyyət olmaq üçün nə etmək lazımdır? Deyib, valideynlərini deyib ki, çoxlu nağıl oxusunlar. Deyib, bəs möhtəşəm, super şəxsiyyət olmaq üçün, daha da çox nağıl oxusunlar. O ki, uşaqlarımızı nağıl öyrətməyə, oxumağa, ki, onlar fantaziyada yaşaya bilsinlər. Beyinlərdə, 3D-də qura bilsinlər o həyatı. Einstein özü deyirdi ki, düsturlar var, riyazi, fizika və s. Əgər alim onları bilirsə və onları əgər 3D formasında görmürsə, onda o lazım deyirsə, elm sizə. Əgər Səməd bəy bu veriliş çəkilsə, kameraları qoyub işi burada, bu işi burada kontrasvet və mənə danışı dəyişi qoxu ki, səs düşəcək efirə və montajda hansı hissə mən götürüb və Bəhram Bazadan hansı hissəsini ora calaşdırmağa, əgər bunu siz görmürsə beynimizdə, bu veriliş alınmayacaq. Mən də görürəm onu, ona görə o səsi hiss edirəm, qonşunun drenli və s. səsləri. Ona görə görürsünüz, hərdən cümləni başlayanda, səs gələndə həmən cümləni təkrarın, təkrar edirəm ki, Səməd bəy montajda əziyyət çəkməsin, o qısoqı çıq-çıq parçanı yığışdırsın, təzdən bunu gətirib birləşdirsin bura ki, cəmat çıxı, o bu əlam belə şanıb ki, kontra intraşrumlu azadlar düşməyib. Biz onu sizdə, Nosusində, Lənkərdən alınmışsınız, mən Bakıda, amma 3D-də görə bilirik onu. Düz deyil. Yəni o, haradan olmağından asılı olmayaraq insan onu görməlidir. O ki, qaldı teatr, əlbəttir ki, muzeyə getməlidir, teatra getməlidir.
metroya gedməlidir, baxmalıdır insanlar necə giyinir, necə oturur, necə durur düzdür. Son vaxtlar Bakıda o çətindir, utraçılıyordu, yoxdur. O mədəniyyətdə qalmayıb, teatr. Qarışıb bir-birdən. Qarışıb bir-birdən. Mənim anam danışırdı ki, inanmədi, tamaşa gedirdi, az drama. Buradan iki adımlıq yoldur. Azərbaycan dram teatrına gedmək üçün paltar tikdirirdilər. Təsəvvür edirsiniz, 60-cı illərdə teatra gedmək üçün tamaşa etsin. Ədil İskəndərin tamaşalarına, Tovuf Kazımın, Mehdi Məmmədin tamaşalarına deyir. Biz deyib, gəyib, libas, təzə paltar tikir, gəlir, tamaşa oturaq. İndi bilmirsən, cins giyini, maykada gəlir, oturaq, necə? Teatrıya bax, sigara çəkəm, bir əliyə gəlir, tamaşaya bax. Muska Mecada Bəşir Səfəroğlu oynayanda at, polis gəlir, milisiyası gəlirdi. Konla milisiya. Təsəvvür edirsiniz, insanlar gəlirdi ora. Şəhərdə? Şəhərdə, Bakıda qapaq at milisiyası var idi. Konla milisiya deyirdi. Onlar ki, cəmal Şuşaya sınırdı ki, tamaşaya gəlir. Yabışda İngiltərədə görmək. Bizdə o olub, 50-ci illərdə Bakıda olub olar hamısı. Sonra tramvaylar kimi olurdu. Tramvay kimi vəsairə, trolleybuslar kimi. Dünən oxudum, sevindim. Naxçıvanda tramvay olacaq. Bu yaxında tramvay getirirlər Naxçıvana. İnan mən, uşaq kimi sevindim ki, o Azərbaycanda olsun da, qoy elə Naxçıvandan başlayaq. Yedə yox. Amma olsun da, mədəniyyət olsun, tramvay mədəniyyəti. Bir gözəlliyi qatır şəhərə. Bakı şəhərində 1924-cü ildə səhv eləmirəmsə, fevralın 6-sı açılış oldu. Tramvayların. Onun mənə biz kim danışır? Allah rəhmət etsin, qədi-qədi ilk Azərbaycan teatr rejissoru qadın Gülü Xəmədova, Martınova. O mənə danışdı ki, deyib, Bakı qədəşdə bax, meyxan oxuyadı, 24-cü ildə 1900. Tramvay deyə yola düşdü, bunu Sovet uşaqları deyə oxuyadı ki, dədə vay, mama vay, Bakıya gəldi tramvay. Deyib, belə bir mayıxana vardı. 2004-cü ildə, düz 80 ildən sonra, hörmətli mərimiz Cənab Abutalıbov ləğv elədi metronu, tramvayı. Düz 20 il bundan qabaq. Dua edirəm ki, 24-cü ildən, 20 ildən sonra Bakı tramvayının 100 illiyi olur. Bərpa eləsinlər, gələn, niyə də yox. Bakı tramvayının 100 illiyinə bir dənə heç olmasa Az Neftin kroqundan düz nə bilim Ağşəhərdə keçmək şərti ilə sıxı kimi bir dənə əvvələ bir dənə də Şərifzadədə görürəm Şərifzadənin əvvəlindən axırına kimi insanlar bir sənəcə rahatlaşar hə, olsa zaten mənə elə edir ki elə o formada olmalıdır elə Taksimdən ətər biri gedir hə, bütün şəhərdə mümkündür artıq çünki başdakı tıxaclarla onun ancaq Az Neftin kroqundan sıxı kimi olar Əhmədli cəmaati, 8-10 kilometr, sonra MBZ, sonra Ağşəhər, mərkəz. Orada hərəkət edə bilər, bir də yuxarı məhələ. Yasamalda Şərifzadə küçəsində. Digər küçələrdə mümkündür. Amma olsa, Çeykədən götürsələr yeni tramvaylar, niyə də yox. Şəhər mədəniyyətindən. Bəhrəm bəy, bugünkü ağıl və təcrübənizi saxlamaqla sizi fiziki olaraq 25 yaşına qayıtarsaq, belə bir imkan olsa, neynərsiniz? İndiki ağlı 25 yaşında. İndiki ağıl və təcrübə ilə sizi qayıtarırıq 25 yaşına. Fiziki olaraq 25 yaşına. Siz fiziki olaraq mələ indi özüm 25-dir. Ona görə qayıtarmaq aslında. Yağdım ki, özümü cavan hissedirəm və hərdən cavanlar təcrüblərim, mən baseyni gəyirəm, üzürəm, baxılırım bu. Əmi kimdir, dayıda üzür burada, akulum, bir ot və əmin, əmin. Balina kimi, amma üzürəm də, əməli başlı üzürəm. Heç, suya girəndə ki, deməz ki, mənim 51-dən yaşım var. Amma indiki ağlım təcrübə olsaydı, mən bir ağır olağa sadaladım, ömrümdə sigara çəkməzdim. İnanın mənə, çox mənə dalatdı sigara. İçki, aprelin 6-cı 25 ilə orada mən imtina eləmişəm içkidən. 25 ilini qeyd edəcəm. Düzdür, az müddət içdim. 20 yaşından başladım, 27-də bitirdim. 7 il ərzində o da belə. QVN illəri idi. Ən axmaqlı siqaret də ərmətdir ki.
İki ağlım tərcümə olsaydı, ingilis dilini öyrənərdim mükəmməl. Və ingilis dilini bilsəydim, mən çox şeylər görə bilərdim. Əslar olsun ki, bilmədim. Ona görə mən eləmədiyimi çalışdım, övladlarımı verim. Övladlarım indi ingilis dilini danışır ki, ingilis dilini tərcümələr ki, necə olur, Azərbaycanlı balası, balları belə ingilis dilini bilirlər. Ərəb dilini öyrənərdim, çox istəyərdim ki, Ərəb dilində Qur'an-ı Kerim oxuyayım, təsəvvürlüsünüz. O avazına, Kureyş avazı ilə. Orijinaldır. Ondan böyük xoşbaxçı ola bilməz. Səhətmə fikir verərdim vaxtı-vaxtı. Halbuki zaman vaxtı idmanla məşğul olmuşam, indi də məşğulam, amma bir az zəifləmişəm. Bu COVID-dən sonra bir balaca səhətində problemlər yaradıb, amma onları da hamısı Allah'ın izniyle həll edəcək inşallah. Yuxu filmindəki epizoddan zaten idmanla məşğul olduğunuz görmüş. Həmən il mən Bakı birinci ildə üçüncü yer tutmuşdum, üzgüçü üzrə. Mən üzgüçü olmuşam həmişə, handball oynamışam, cücələrim, ansamda rəqs eləmişəm. Yəni, uşaqlığım çox belə, rəngarəng gecəm. Çox işlər görərdim. Amma hevslənmirəm də, yəni ki, atam istəyirdi ki, mən memar olam. Anam istəyirdi ki, mən həkim olam. Amma mən rejissorluq fakültəsində daxil oldum. Ən maraqlısı da o ki, özür istəyirəm, qızım memarlıq bitirdi. Memar olacaq. Atamın arzusuydu. Anam arzusu həkim idi. Məndə almadı. Oğlum neurocərrah olacaq. Yəni, onlara keçdi. Bu, onların öz seçimi idi? Öz seçimi, mən seçdim. Mən seçəndə atam mənə dedi ki, get kim olsa onu peşəkar ol. Və öz sənətini sev. Məndə biz üçün hər şey alınır həyatda. Çünki sevirəm. Hər şeyi sevə-sevirəm. Bugünkü verilişdə gəlmişəm, sevirəm Səmədi, çox istəyirəm. İstəyirəm o işi ayda olsun, onu gəlb atmışam. 2 saatdir boş-boşuna danışıram, məmni kimiz xoşuna gəlcək. Yenə yazacaqlar o da, bu kim deyə podcastlardan, bunu niyə dəvət eləmişsiniz, bu bizi sevmir məsələ. Amma mən sevirəm. Kim mənə sevmir? Mən onları 100 qat sevirəm. Çox istəyirəm. Hamısı üçün dua edirəm, hamısı üçün dua edirəm. Deyəm, Allahım hidayət versin, ağıl versin, pul versin, para versin, ruzu versin, ruzunun bərəkətini versin, xoşbaxanlığa keçsin. Kim mənə pis deyir, hamısı üçün dua edirəm. Ki Allah bütün işlərin avanız can sağlığı. Amin. Çünki paxılıyorum. Çünki Allah'ımı tadıyorum. Ve ancaq zayıf adam qarqış edə bilər. Ancaq zayıf adam söhür söhür bilər. Ancaq paxıllı zayıf adam. Güclü insan heç vaxt. Ona görə mən xoşbaxtım. Ona görə siz də çalışan xoşbaxt olasınız. Bəhram bəy, bizə həyatımızı müsbət istiqamətə dəyişə biləcək 5 kitab və 5 film tövsiyəsi istəyərdim. Heç birini tövsiyə eləməyəcəm, getsinlər özləri tapsınlar. Yəkənə bu da vaykanıstayım. Allahla məsləhətləsinlər, Allah Taala ola yönələcək. Mən bir şey film deyərəm, sabah baxalla deyər, bu nə filmdir bunu? Hər kəsin öz 5 kitabı və 5 filmdir. Özləri seçmədi bu yolu. Mən sizə deyə bilirəm, hansı filmlər mənə təsir edib, onu da dedim sizə. Amar Kurtdan tutmuş, Yaramaz və digər filmləri. Və yaxud kitablar hansıdır təsir edib və indi kimi təsir edir. Ən azı bir surə, bir ayə oxuyuram gün ərzində. Çalışıram mən az qulasım. Hərəsi özü seçməkdir. Mən deyə bilmərəm ki, get Federico filmin, Amar Kurt filminə bax. Baxar deyə bu nədir, 73-cü ildə çəkildi film. Amma mən orada çox şey götürmüşəm, həzz almışam. Hətta ağır filmlər. Bax, indi orada sizlə Rasim Ocağın kitabı var. Bizi Allahın izniylə bizi istəyir sağlamış, çap eləmişik. Rasim Ocağın filmlərini böyümüşəm və keçən dəfə də yübileyində dedim onun 90-lində ki, Rasim müəllim mənim müəllimim olub. Homs tərcümləndə oxudursə, dəstimi baxıb, üstdə, dedim, dəstimi, vacib yox ki, üstdə. Filmlərinə baxmışam. Biz nə yoxsa da bu Amar Kurt filmində
tamaşaçılar, şəhər cəmatı gəlirlər. Dəniz qırağı, böyük gəmi gəlir. Hamısı gəmini qarşılayır. Həmən bu səs gəlir. Və mənim yerimdə başqası olsaydı, bu nə deyək, səs gəlir oradan. Dren deşiyindən, lagunda. Mən görürsünüz, gözəlliyi tapdım orada. Deyəm, bu səsə qulaq. Amor filmində gəminin səsi. Kayf. Rasim Hoca'nın filmlərində baxmışam. Fəxrəddin Manafov'un obrazlarına baxmışam. Dediyi sözlər demişəm. Tələsmə, zahur, tələsmə. Tutan üçün da, yəni insan əgər tutursa, əgər Emin Sabitoğlu musiqisini qulasırsa və yaxud Rasim Ocaqov Chopin'in musiqisini 20-ci Nocturne ilə daxil edib filmi ki, hər nə ilə mənə gəldi ki, Emin Sabitoğlu yazıb, daxil edib və yaxud Tutesesi, hamısının təhmini baxıb, da Prost Mapaz, hamısı əla filmdir. Amma ilk filmi Tutesesi şedevr deyək. Bir tane orada kadınlar var, gəl görəsən. Və yaxud sən niyə susursan, o qızı axtaran kadınlar var ki, indi hələ rəssamlarımız yoxdur o kadrosunda bilsin. O qızı axtaran və yaxud sən niyə susursan, filmin hər bir kadrı saxlayın stopda, çap edin, vurun divara, foto əsər. İnanın mənə. İkinci ilə filmim məndə Malena'dır. Giuseppe Tornatore. Hər bir kadri çap elə vur divarda əsər kimi. Otur həzz al. Gördünüz. Ona görə seçim özlərləsinlər, baxsınlar, oxusunlar, mütahilə eləsinlər. Və hər oxunan kitab inanın mənə gələcəkdə sizə lazım olacaq. Nəhayət son sualım. Buyurun. Təsəvvür edin ki, Allahla görüşmüsünüz. Fərz eləyək, sadəcə belə deyək. Və görürsünüz ki, o dünyada da hər şey təsəvvür elədiyiniz kimi də deyil. Fərqlidir. Yaradana nə deyərdiniz? Nə demək istəyərdiniz? Səməd, mən bilirsiniz, estağfurullah. Əgər o dünyada mən Allah subhanətə və Əfəndimizlə görürsəm, inşallah. Artıq mənə gəlir ki, suala nəinki faxtım olmuş, hünərim də çatmayacaq. Çünki bu həyatda o qədər günahlarım olub ki, mənə bu günahları bilmirəm, keçəcək də mənə yoxsa yox və düşəcəm o üzrünə yoxsa yox. Allah subhanət hələn. Ona görə dilim topuq çıxacaq mənə, yəni ki, sual vermək orada mənim üçün ehtiyacım olmayacaq. Amma birdən belə bir şərait yaransa ki, sənə ki, nəsə xahiş edinəm, çox istəyərdim. Deyim ki, atam anamla görüşüm. Mən demişəm, deyirəm və deyəcəm. Ən böyük arzumdur ki, onları bəşmək qucaqlayım. Ayaqlarını öpüm hətta. Niyə də yox? O arzu ilə yaşayıram həyatda. Və mən inanıram. İnanıram ki, bugün olacaq inşallah. Mən həmişə inamla, imanla yaşamışam. Və inanırım ki, o gündə gələcək. Çox səmimi danışdım indi. Bunlar belə şeyləri danışmırlar. Deyirəm də indi. Qoy mənə belə yadda saxlasın. Qoy mənə söylesinlər, qarqış eləsinlər, bundan sonra pis sözlər yazsınlar. Bu mənəm. Fikrimdən də dönən də öyrəm, heç vaxt heç kimdə üzr istəyən də öyrəm. Çünki mən bilinəm ki, mən düzgün yoldayım. İyyəkə nəbudu və iyyəkə nəstəyin, ihtinan sıratı müstəqim, sıratı lədiyinə ənəm dəliyim. Halil məqdub əleyh vələ Allah aləmin. Söndürün. Çox sağ olun.